Hər kəsə salam, Trigintin Septem kanalına baxırsınız. Mən Septem, ekranda gördüyünüz boynundan qırmızı xətt keçən ağ adam, ağ yakışıqlı, süt kimi yakışıqlı adam, saqqallı Kratos və God of War Ragnarok seriyasına davam edir. Bəli, bu video baxırsınızsa artıq üjə bilirsiniz ki, bu oyun seriyasının sponsoru kralgames.az. kralgames.az. Yəqin ki, bilirsiniz nə təklif eləyir. Mən bir... Öhdəlik kimi hər bölümün əvvəlində bunu təkrar etməliyəm. Bilirəm sizə hər dəfə bezdirirəm. No, həqiqətən də sərfəli bir mağazadır. Yəni sponsorluq bir kənara tövsiyə eləyə bilərəm. Tək-tək tövsiyə edə biləcəyim onlayn mağazalardan biridir. Kralgames.az-dır. Rəydə yox, videonun təsvir hissəsinin linki var. Biz keçən bölüm Freya-nı getdik, azad elədik bağlardan. Bağlardan azad eləyəndən sonra o bizi bağışlamadı, amma öldürmədi. Amma zato bizlə əlbir oldu, müttəfiq oldu. Gəldi Freyr ilə barışdı Freya. İyi, heç bir şey. İndi bu bölümdə Mimir'in təpəsini götürüb getməliyi Sindir'in evinə. Amma ona qədər gərək şey eləyək, silahlarımızı gücləndirək. Burası fikir verin, Mimir'in başını götürməliyəm. Hə, ya yeni dostlarımla görüşəsən deyir. Bilirəm, yeni dostlarımız şeydir də Sindir'in evində şeylər, tanrılar. Hazır olunca Freyr'in kampından ayrıl. Affedersin, şu bayana bir el uzada bilersen ne? O, əlavə missiya verir. Qəşək, əlavə missiya var. Amma əlavə missiyadan əvvəl, ox. Leviathan baltasını 4-cü səviyyə qaldırırıq. Hasarımız artır. 9-a qədər qaldıra bilər, deyim sizə buna bak, qızıl rəngə qədər. Bu nədir? Bunu düzəldə bilərəm. Qüvvət runik. Amma şansdan alır. A, topuzdur bu. O, nə zordur. Burası görünüş olaraq bu daha qəşə görünür. Şansdan alır prosta. Runik. Savunma verir. Buna bak, bunu alsan runika artırır, amma şansdan azaldır. Gəlin bunu götürək. Kuşan. Görünüş olaraq yaxşı görünmür. No... Neyse de yani. Dən kaosun qılıncı. Neçə də nədir? Bir dənə kaos şeyimiz. Baltanın xarici görünüşü dəyişdi. Azca. Azca dəyişdi. Azca. Amansız kabret kabza topuzları. Bu nə verir? Qüvvətimizdən azaldır. Amma runikdən də azaldır. Bu qüvvətdən azaldır. Runikdən də azaldır. Bu bizimkidir. Runik və qüvvət artırır. No, belə hələ ki yaxşıdır bunlar. Bunu elə ki işlədək bəlkə. Don deməli, bunu geliştirə bilərəm. Əslində, nə bilim, istəmirəm hələ ki geliştirmək. Zırhdan. Əynimdəki budur, eləmi? Cüzə çeliyi istəyir. Etsinə bəhməz. Bu da cüzə çeliyi istəyir. Sabunma, bu da cüzə çeliyi istəyir. Nazarlıq nədə la? Yqdrasil müdəfəri. Maraqlıdır. Deyəm, bunu mən qaldırmaq istəyirəm. Bu, çünki hər şeyi qaldırır da. Başa düşürsünüz. Savunma, runik, şans. Bütün hamısını artırır candan başqa. Sadəcə olaraq çatmır. Bir dənə çelik çatmır. Vanaheim, Talihi, Nifilheim, parlaq göz amblemi. Buna var, düzəldə bilərəm. Bundandır. Vanaheim talihi. Götürək də bunu götürək. Gözdə. Bir də bunu götürək. Yaxşı söhbətdir. Dirənci artırır. Bu hələ ki bilmirəm lazımdır ya yox. Bu heç. Bu bizdəki skrinirin qambandan bambəl nə isə. Mühür küvvətləndirmə. Mühür okları artırılmış. Bu Freya'nın üçündür. Hə? Freya pox yiyir. Freya üçün hələ şey eləyəcəm. Üstün diriliş taşı. Davay bunu ver. Dövülmüş demir. Freya üçün hələ şey düzəldəcəm mən burada. Tökülü belə Freya üçün. Yəni qalxan, hə? Qalxan yaxşılaşdırmalıydıq biz. Yadınızdadır bu tavlanmış metalla. Savunmanı və canı biraz artırsın ki canımız biraz çox olsun.
Biraz çox dediyim, yəni 3 2 xal artırdı. Təpələrinə dəysin. Zaten burada yaxşı, amma buna da metal lazımdır. Şo, elə onda bu qədəm. Hə, nə missiya verəsən bizə də görüm. Nəyim var? Zamanında nəhər deltasına çox iş yapardım deyir. Bir gün baxdım ki, ordin ordusu gəlir, qaçdım. Neyse, oradan arandırdım. O həngə bayağı qiymətli əşyalarımı almayı unutmuşam deyir. Əvəz olmayan deyir kürənə kürəsi. Bulursan çox qıyaq olur. Nə kürəsi? Bir də benim eski zırh parçalarından birinə dənk gəlsən. Şöyle bir elden geçirip tam sana layık bir şeyler çıxardarım. Nasıl bir kürədir? Sən kürəyə bul gətir bəs də əzizim. Dilə məndən nə diləyərsən? Pis şeylər dilə bilərəm ha. Sən üçün çox bahalı zirək. Takip et. Kürəyi bul. Demək bu bizə missiya verdi. Dedi ki, get. Nədir? Lundanın 40 bilekleri, kəməri, kurazası, kurazasını ürət, kayıp kəməri. 40 kəməri. Neyse, kız dedi ki, bize çok şey düzeltə bilərəm sənə, sincap işi ev hamlı. Bu nədir? Açılan tabut, açılan sandıq, əfsanəvi sandıq, Nornir sandığı, tarixçi. Hə, əlavə şeylərdir, pardon. Lundanın kayıp zırhı. Kayıp zırhını tapsam bize zırh verecek kısaca yeni bir şey görək. Mən maraqlıyam yeni şey. Adiyan gözlə. Mən maraqlıyam yeni şeylerde. Ona göre de. Dayan Midgar dayanıqlığı. Gəl bunu verək. Ama hələ ki şeyi dəyişə bilmirik. Nazarlığı. Gəlin bunu dəyişək Vanaheim'lə. Çünkü onsuz da Vanaheim'de indi hal hazırdır. Düzdür. Düzdür. Səncə nə bir küre axtarır, bilmirəm. Ah, bu nədir burada? Kəşf edilməmiş. Bu heç əsas missiyadır. Oha. Oha. Mən bura necə eləyim? Mavi nəsə belə baralca bir şey. Ora getməliyəm, hə? Getməyinə gedimi sual. Mən hansı tərəfə getməliyəm? Bəlkə soruşaq. Bu nə deyir amıq? Deyir, çox əvvəldən belə bir şarkı eşitmişəm. Amma eşitdim, dadım getdik. Gəzməyim bitdi, deyir Kratos. Az yox idi, yəni bu nə, bundan danışmalıyam mən? Hey. I'm glad it worked. Whatever you hope to do out there. Qardaşımla, bacımla nə elədisə sevindim işə yaradı. What your deal is, but as long as you have her back. Nəsə deyir, bilmirəm sənin ona işin çıxıb ya yox, amma onun arxasıca olduğu müddətcə mən də sənin arxandayım. Öpürəm. İndi özü kompliment elədi. Bu nədir? İttifaqınız. Çox qəribədir. Kratosun ardını mən tərcümə edeyim. Bir işıq elfi ilə qara elf bərabər çalışarkən görməmişəm. Çox xoş mənzərə. Umarım buna da alışılır. Mimir, maceracı bir yanınız olduğunu söyləyib. Alfheim'de yasaklı kumlara düşersek filafı bölgədir. Çoraqlar. Yaşlıların görməmizi istəmədiyi kutsal bir mekan və əsərlə dair söylentiler var. Aha. Gizli tarixi açığa çıxarmaq istəyirlər. O, tam məni bir macera. Elflərin kutsal məkanı, bizi bir araya yatıran həm də işıq o qaranlıq diye bölünən öncəki hekayələr. Ooo, Alfheim'deki kutsal məkanı kəşf etdir. Qəşəy, bizə missiya verdi bu. Bu bizə missiya verdi, yəni iyiliklər. Elflərin kutsal məkanı, Alfheim çölü. Alfheim çölündə bizə bir missiya verdi. Ged orada deyir, şeylə. Əsas amma bunu eləməliyik, takip etməliyik hələ ki. Bunu elə bilmirik. Ayda yox, eyni anda birini eləmək olur. Mən keçən bölümlərdə deyirdim ki, bir neçəsini eləmək olur. Bir neçəsini eləmək olmurmuş. Səhv bilirəm. Bu da lazımdır amma. Bu heç bu işlər. Bulmalıyam. Neysə, bularıq. Where she and I met, as enemies naturally, but escaped as friends.
Aa, bir ışıq elfindən qaranlıq elfi bir yerdədir. Fikir verin. Bu deyəsən qaranlıq elfidir, bu da ışıq elfi. Alfeyn ötə darıxmısınız? İşıqdan ötə darıxmışam, darıxmısan. İşin əsli hər də çəkimini hiss edirəm. Yanındaykən başqa şey istəmirsən, uzaqdaykən ondan təkrar içəcəyin zamanı iplə çəkirsən. Amma yenə də işıq yaxşı yemək eləmir. Şarkı söyləməz, fıqra anlatmaz ya da gözlərini yeni şeylərə açmaz. Nəysə, işıq bunlarda narkotik kimi bir şeydir yəni. İşıq olanda başqa işini eləmirlər. Ha, onsuz da o tərəfə hələ də gedəmirəm. Hələ də gedəmirəm o tərəfə, içinə bəhməz. Mən bura dəfələrlə mən qayıtmalı olacağım gələcəkdə. Mən bu dəqiqə siz nəyi axtarıram? Balaca nədir? Allah, o tərəfə, aa, bu tərəfə də keçə bilmirəm. Gəldiyimiz yoldan çıxa bilərik. Az kəs də səsini, mən göy bilmirəm də, göy sənsən də bir dənə ağıllı. Amma yox, düz dedi, yaxşı ki, yadıma saldı. Gəldiyimiz yoldan çıxmalıyıq. Buradan sonra quru-qurub çıxmalıyıq bu tərəfə. Yəqin orada kolluq vardı, yandırıb keçməli olduğumuz. Burası göz deyil, dəqiq bura gedirik. Bura mənə elə gəlir ki, su ilə getməliyik. Burada qayıq falan var, görən. Bəs bura mən necə çıxım? Nəsə, gedək gəzək, baxaq biraz. Olmaz, teleport eləyərik lap əvvələ. Ey, teleport nədə? Allah, teleport eləmir yaxı onsuz da. Ha, buradan da gedə bilmirik. Yox axı, bu yol bu tərəf aparır. Hətta burada da kəşf eləmədiyimiz bir məqam qalıb. Gedib əslində kəşf eləyə bilərik. Buradan görəsən belə. Burası deyirəm gedəm, ayda bu nətər gedim mən. Məlum məsələdir ki, səhv gedirəm, yəni tam başqa yerə gedirəm. Bura görəsən nədir həqiqdən mənə maraqlıdır, çox maraqlıdır. Aa, bura onsuz da mən elə gəldi ki, atıra ilə gələcəyik. %100 əminəm. %100. Çünki oradakı su kimi, çən kimi yer var idi. O dedi ki, ora biz başqa vaxt gəlməli olacaq. Yəni, konkret namiq atdı ki, oranın işi sonra olacaq. Hələ ki, onunla məşğul olmamalıyıq. Gedək. Gedəyin onda. Qaydaq bura. Gəldiyimiz yoldan çıxaq. Freya bunu nəzərdə tuturdu. Nəticədə məni loq çıxartdı Freya. Düz elədi. Gəldiyimiz yol o tərəfdir. Bura yox. Gəldiyimiz yol buradır. Və Kakraz o tərəfə istiqamət aparır. Keçdiyin yeri xatırlayıram. Gəl arxamca. Görünür ki, görəv tamamlandıqdan sonra yaxşı arayola geçsiniz. Deyə bilərik bu ittifak. Kratos, Ragnarok'un kaçılmazlığını kabul etməyə bilərsən, amma Odin'in təhdid olduğunu biləcək qədər ağıllısan. Ondan sonra olacaqlarını sağ çıxmaq üçün ən iyi şansımız bərabər çalışmaq. Düz deyirsən. Düz deyirsən. Səncə də elədi, deyirə, düzdür. O zaman Brock'un təklifinə gələlim. İntiqam ateşin yenə harlanmayacaq mı? Nəsə zıt. İkinizə qarşı da söndü, deyir. Sözüm söz. Freya Kratos'a qatıldı. Freya'nın ittifakı ilə birlikdə yeni çatışma ekipmanları və özəl bir yetənək ağacı açıldı. Freya'nın sonik və mühür okları çatışma və bulmacalarda yeni seçeneklər sunar. Ay səni it qızı. Freya'nı özəlləşdirmə. Qılıç. Zırh. Yetənəklər. Az yaxşıdan ha. Sinə bəhməz. Bu oyunun şeyi zəhləm gedir də oyun əlimdən idarəni alanda. Gör uşağam zat başım çıxmayacaq. Bu nədir? O. Bu yay paltardır da elə bil ki. Na, bu daha cool da. Savaşçının elbisəsi. Bu biraz açıq saçıqdır. Zad elbisi, kədərin sözü tuniyi. Bu da zordu, bu da zordu. Gəl biraz bundan gəzək.
Kratos'a bakın, yetim kimi bakır da prosto. Gəlin bununla gedək, bu böyle daha cool'dur. Sonic artır sarı. Ah, neyimizsə var ya hazır. Geliştirmeli verilen sərsətmə etkisini artırır. Lazımdır bu. Tax bunu bura. Lazım deyil. Runik oxları öldürünlə düşmanla partlayaq çevrilən orta şiddet hasar verir. Sallı və yökə taşı kullanmaq Runik birinci oku kazandırır və Runik çağırır dolum sürəsini azaltır. Bu da lazımlı şey oxşuyur. Runik təsir. Runik dolum sürəsindəki Runik oxumağı ilə durum etkilən büyüsü də artırır. Ya belirleyik. Şey, bunu bildik. Gözlə, gözlə. Silahlar. Fraya, qılınc. Tığrungva. Runik çağırı. Aha, nəsə fırtılıq çağırır, içindən keçir fırtılıq. Və həmən fırtılıq 4 dəqiqədən bir çağırmaq olur, nə möhtəşəm. Fraya da nə var, deyən ki, Leviathan baltası, kaosun qılıcları Fraya. Oxçuluq. Runik oxular daha fazla durum hasarı verir. Valkür formuna girip düşmanları keser. Qəşək, bu lazımlı şeydi. Valkür formuna girip seri şekilde ok fırlatır. Bu nədir? Saya savaş alanına çox daha agresiv olur. Savuşturmaları düşmana hücum etmir. Bu yaxşı söhbətdir. Buna mı çatmır? Bu nədir? Mühür oklarının nədən olduğu kara büyük patlamanın alan etkisini artırır. Sonic partlamalar. Zor söhbət oxşuyur, elə bunu götürək. Gözdə başqa nəyimiz var? Gözdə düz mü gedirik? Hə, buradan bak görürsünüz, buradan bu tərəfə gedib gəmiyim necək yəqin ki. Nə danışırdıq? Yadımdan çıxdı, yarım çıx qaldı. Nəysə, Mimir deyir, nəsə barışmısınız deyir, hə? Deyir, sizə qarşı olan əsəbim soyub. O düşmənimiz ortaq donsudur, yəni ortaq düşmənə qarşı döyüşəcək. Ah, Freya açmağı öyrənsən mənə bunu. Sol sağ. Freya xahiş edirəm. Bu kilit bildiklərindən fərqlidir. Aça bilmək üçün nəyinsə epsumlamaq lazımdır. Nəyə epsumlamaq? Bu nədir? Ah, məndə var idi bu. Bruna. Ah, nəyisə epsumladı. Davay. Dənə harfi çiz. Nə harfi? Ne vardı ben? Suna. Sina. Bir büyü sözü. Ben söylerim. Suna. Ne hoş. Birliği olduk mu açılmayacak kapı yoktu. Ne oldu söhbətdir? Deyir, birliği varsa açılmayacak kapı. Bu hep böyle laf edebilir mi yapar? Edebilir. Neyse deyir, bu hemşe boş boğaz kimi danışır. Septim kimi. Deyən, orada nəsə varlıqlar var. Onları vurup öldürmək olmur onsuz da. Böyle mırtı öldürmek istedim. Gel bunu bir tane vur. Yandır. O elimizdeki mıx birisiz neydi? Birinci bölümde yeke nəhəng var idi. Ölü nəhəng Midgard'da. Hansı ki deyəsən dəmirçiydi. Onun silahının ucundan kopartmışdıq azca. Xüsusi kapıları açmaq için. Odin'in kapılarını. Yadınızdadır. Valkürləri gevdirdik. Odin axı uğraşdı. Valkürləri hamısını bağlamışdı. Gizlətmişdi. Ofsunlayıb. Daha doğrusu o eləməmişdi. Neysə, o söhbət başqadır. No, onun vasitəçiliyi olub da hamısı. O elə bil Valkürlərin kraliçasını ofsunlamışdı. O da kraliçada öz köməkçilərini. Yəni, nə demir qalmışdı? Hə, indi bu da Freya yanımızda deyə. Yadınıza salın, xəritədə nə qədər yerdə elə qapı vardı. Oralara hər yerə qayıtmalıyıq yenidən. Biri yadındadır ki, Alfheim'də davam eləmək üçün lazım idi o. Gör necə qurublar ya, progresiyanı. Level design yazarı var bir şey. Biri oradaydı, biri Midgard'daydı, səhv eləmirəmsə. Sonra harada var idi onlar, o qapılardan. Sarmaşıqlar qapımızı bağlayır, yadındadır, ayırmalıyıq. Az hə, yadındadır. Bir dən belə, bir dən belə. Bir dən bunu da yandırım buradan. Oradan orada ötürmədi. Niyə? Niyə ötürmədi? Niyə ötürmədi? İndi ötürdü. Üstündə deyil bir kütük var.
Freya'nın sonik oxları veya mühür oxlarını kullanabilir. Ox türünü seçmek için. Vso, ne görürsünüz? Bu da şeyindir, Atrey. Sesi taş, ses taşına benziyor. Brock'un verdiği yeni oxlara şıpşak halledersen bence. Artık Atrey'in eləyə biləcəyi her şeyi elə bilirsən sən və qadınsan. Məncə səninlə gəzmək daha maraqlı olacaq, ha Atreya. Ey Atreya. Atreya, Freya. Atreya deyəcəm sayından sonra. Gəl Atreya, vur. Həll oldu. Freya, Atreya, gəl, gəl. Artıq Atreya'ya ehtiyacımız yoxdur. Qadınla gəzmək daha zövqlüdür. Doğru mu? Çür sağ mı? Evet, biraz çapdan düşmüş, həvəsdən düzdür. Şimdilik süpürgə odasında qalır, amma yaxşıdır. Nətər tapdınız onu? Atreus sağ olsun. Devlərin sır gibi saxladığı kənətlərə erişməyi öyrənmiş. Təbii biz də Thor və Odin'in qapıya qayanın xəbərdar olduq. Ay, şey deyir, Mimir deyir ki, gördük ki... Nəysə deyir, Atrey sən demə kənətləri gəzirmiş gizlin-gizlin. Bizim də deyir nə vaxt xəbərimiz oldu? Thor'la Odin qapımıza dayananda. Evə mi gəldilər? Haya ayaqda mı bari? Sayılır ama məğərsə bütün o hürgür. Sən demə Thor söhbəti sadəcə Atreyla bir yerdə gizlin söhbət eləməkləri üçünymiş. Yəni biz yadınıza Thorla döyüşdü. Döyüşən vaxtda Odinla Atrey söhbət elədilər. Deyir sən demə Thor ona görə gətmişdi ki başımızı qatsın Atreyla təkbətək söhbət eləsin. Tək qaldı oğlumla. Nə konuştuklarını dedi mi? Evet. Odin onu Asgard'a dəvət etmiş. Cevap bulmasına yardım edəcəkmiş. Atreus'un alarken kaderinə koştuğu cevablar. Can sıxıcı. Narahat eləyən məqamdır deyir. Məncə də yəni Odin gəlib boşuna istəməz Atreyi Asgard'a aparmaq. Dediyim kimi su ilə gəzirik. Gəlib bura çıxırıq. Burası nəsə o Yggdrasil'in damcılarından yoxdur. O damcılar var idi. Çüt-çüt içirdik. Nəyisə qaldırırdı ömürlük. Siz düşündüyünüz şey yox da, yəni bizim hansısa parametri. Aha. Dadlar ki, vəbşə dedilər ki, bu nədir? Bu nədir ola? Ailə armalar. Yaxşı, onu bildik də, gözdə. Bunu aç. Cüzə çeliyi, ayda. Burada elə bilib opşim, deyir ya işiniz bitdisə getdik şeylərlə, çurla görüşməyə, görüşdürməyə Freya'nı. Əslində Freya bilmir də axı çur sağdır, Freya ilə gev çürü görür. Ah, fişi o damcı adını çək qulağını bur. Söhbəti, bax bu damcı. Freya onu uzat da mənə, pabraçıq. Savunma niteliğine olarak 2 puan əlavə olundu. Qəşək. Əvvəlki bölümdə bir dənə Midgard daydıq. Yəni ləzzətli də konkret yeri var idi. Buram getməliyik. Konkret... Yəni... Yol... O tərəfdə də var, bu tərəfdə də var. Yəni, bura nədir? Aa, nah keçdim bax buradan. Buradan keçib gedib buranı açmalıyam. Burada da bir dənə damcı görürüm. Nəhlət şeytanı. Nəsə xüsusi alət lazımdır bizi onu açmaq üçün. Gedək də gedək. Dada soplanmaq üçün, hərəkət eləmək üçün. Buradan belə. Bilirsiniz, sənin nə işin var deyir burada. Gerdə bir şey bıraxdım şəlalədə. Evləndiyin yer mi? Orada nə yaparsan ki? Evli bağımdan qurtulacam deyir. Asgard'dan da. Məncə o bağ kopalı çox oldu deyir. Tamamilə yox. Kifayət eləməz. Götür hadi. Freya'nın kayıp huzuru. Nəsə Freya'nın natamam bir işi var, onu da həll eləyəcəyik burada. Freya evlənən şey evlilik bağlarını pozmuş. Boşanmaq istəyir də vəbşim. O da buradadır. Gizəmli kürə, Freya'nın kayıp huzuru. Freya'nın düyün mabədinin girişinə ulaş. Nə qədər heyvanlar var burada? Meymunlar zat. Heç birini öldürmək olmur. Burada nəhənglərin əşyaları da bunlar keçidlər. Yoxsa elə Vanaheimdə olan
O, Odin'in oğraş quzğunu. Halkın bu nehrə çağlar öncə yerləşdi. Harita görcənləndi, yaxşı. Binlərcə insan tapınma məbədini ziyarət elədi, minlərcə insan pox yerdi. Yəni, burada nəsə kəşf edilməmiş bir şey var. Of, genişdi, geniş bura. Amma sonra Azir gəldi. Geriyə bu qaldı. Deyəm, mən arada düşə bilərəm o quşu vurmaq üçün. Atreya, ey Atreya nədir? Allah Freya görürsən də onu, bir dənə onu partlat da pabraçıq. Freya, qardaşın demişdi. Azir onu yaxdı mı? Evet. O sırada savaşda deyildi amma Vanir və Azir asırlardır bir-birinə düşməndir deyir. Freyr büyülərimizi paylaşaraq Azir'ə yarana biləcəyini sandı. Yarana biləcəyini sayadı, hə? Tüm Asgard'ı doyuracaq bərəkətli hasatlar sağlayan Vanir üsullarını öyrətdi. Təşəkkür olaraq da ateşə verildi. Düzdü. Azir də öyle incə mövləri öyrənərək sabır və disiplinlə yazırdı. Baktılar, kafaları basmış, suçu öyrətəndə buldular. Odin Freyr'ı tutup həbs elədi. Büyünün potensialını gördüğünde sır ek... Nə, dalaşırlar buna, kimdir bunlar? Söhbət nədir? Oy, Vanlarla Azerlar arasında Asgardlılar deyək də buna. Azer desə bir çaşdır. Vanlarla Asgardlılar arasında döyüş həmişədən var idi, daha doğrusu müharibə. Buna bax, amıq canını doldurdu. Burası faydası oldu mu? Deyir Freyr da... Oy, faydası oldu. Freyr da... Asgardlıların işinə yaramaq istədi bir növ. Onlara öz bacardığı şeyləri öyrətdi. Bu nədir la? Birinci bölümdə belə bir şey var idi o vaxt. Sonra nə? Lütfən, bıraxın dua edeyim. Gücə şifayı Freya bekliyorum. Freya buradadır, onsuz da yanımdadır. Mən buradayım. O beni iyi edəcək. Sadık hizmetkarıyım mən. Yüzüstü. Mən tərk eləməz. Freya mənəm. Sənə nə lazımdır? Hastalığımı sadəcə o geçirə bilir. Bazı, mir və pomla. Ölümün çarəsi başladı. Nə başladı? Yardım etməliyik. Tədavi istəyir. Amma öldü. Buraya həbs olmuş. Öldüyündən haber yox. İstədiklərini getirsə gözüb gedər. Ruhun istədiklərini götür. Eminsən? Görməzdən gələ bilmərəm. Oha amıq! Oha! Oha ruh! Pazı, mır və pom istəyir. Bulmaq tap, bulmalıyıq. İçinə bəhməzə. İşə düşdüm də. Nədir bu? Yandır görüm. Nə verir bu? Tıspağaya bax hələ. Amıq. Öl elə. Bu nədir bə? Bu nə verir mənə? Heç nə. Niyə? Bu nə verir mənə? Nəsə yaxşı bir şey oxşuyur amma tam tutmuram. Bunu ağarmalıyam. Bunu ne eləməliyəm? Baltanı nətər fırlatdısa? Oh, tapdım. Tüpürdü, nə tüpürdü? Dövülmüş dəmir 5 dənə. 6 dənə. Naha, başa düşdüm. Deməli burada heç nə. Bütün bu dünyada xeyli işimiz var, yəni görüləcək. Alevlər mühür oklar ataraq alev patlaması yatar atıb yakınlarda asmaları... Yaxşı. Balta orada idi ki, dünyanın o bir başından gəldi. Başa düşdüm. Başa düşdüm düşməyinə. Bu nə deyə mahnı oxuyur elə bil nəsə. Alevlərə mühür okları ataraq alev patlaması yaratıb yaxınlarda asmaları. Aa. Bu söhbət. Mən də deyirəm nə deyir bu. Hə,
Diqqətlə oxumaq lazım imiş. Yalanın özündən istoriya çıxarmaq yox. Afərin. Bu nədir? Nə buldun? İstədiyin kimi nar. Ya nədirsə, nəsə qəribə varlı şeydir. Hə, siz bayaqdan orada mahnı oxuyan. Nokem budur, bax görürsünüz oxuyur. Oxuyur deyə o birisilərin canı da ölümsüz olur. Nəysə, gözlə. Sakit dur. Soğut. Soğut çıbə. Soğut çıbə. Bu amıxı öldürmək lazımdır birinci. Bu amıxı öldürəndən sonra, can da verəndən sonra bizə. Yenə, yenə var ardasa. Sən amıxsənə, çıxıyorum aşağı. Mahnı zadı oxuyur elə mənə burada köpü olur. Biz siz təzə söhüş öyrənmişəm, daha doğrusu eşitmişəm. Sıç oğlu sıç. Çox əyləncəlidir, bilməm harada eşitmişəm. Hansısa TikTokda yəqin eşitmişəm. Harada işləyəcəm axı da böyle mənas zarafatları, söhüşləri. No çox qəşəkdir də deyim sizə. Oho, oho. Day nə olan kimi sıç oğlu sıç olur hamısı. Hop, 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 hop. Partlat bir iki dənə. Partlayacaq. O hasta ruhu tanıdın mı? Yox. Eskiden insanların hepsinin yüzlerini hatırlayırdım ama indi yox. Tanrılar geriye inen uzun mu yaşıyor acaba? Eskiden ben de sorardım. Bu demeli Freya hizmet edilen adamlardan biriymiş. No deyir, hatırlamıyorum. Deyir adamların yüzünü. Görsünüzdən nə qədər vaxt keçib. Arada deyir özümə sual verirəm. Bəlkə tanrılar çox yaşayır. Həddindən artıq çox yaşayır. Gözdə. Deməli burada nə var? Buraları boşum kəşf eləməliyə. Bildim. Burada nəsə var sual. Burada bir dənə nəsə tapmalıyıq yenə sonuncunu. Yaxşı ki çox uzağa verməyiblər yəni şeyi. Tapılmalı olan əşyanı. Deməli buradan. Orada da nəsə var. Bu nədir? İşe yaraya bilər. Yaramağına yarası ne? Hə, başa düşdüm. Biraz onu bu tərəf eləyib yandırmalıyam bir-birinə. Aaa, köpü olun temasına bak. Bir dənə bu, bir dənə bu. Bir dənə bu. Bir dənə bu. Bir dənə belə. Ötürdü. İndi bir dənə belə eləyəcəyik. Baxın. Bir dənə də belə. O da oranı yandıracaq. Oradan da bir dənə belə eləyəcəyik. İyi, vso. Oldu qaliba. Vso, yandamız. Bu tərəfdə nəsə var mı götürməli? Yox. Bu tərəfdə heç nə yoxdur. Zaten burada can var. Canımız belə tez getməyinin səbəbi odur ki, zirehlər, yetənəklər, balta. Oh, nəsə açıldı. Bu nədir? Ha, mən ən sevdiyim şeylərdən biridir bu. Hasar, element koruma. Bunu eləyək. Bunu eləyək. Bu korumadır. Yetənək kullanımı sırasında hasar və səndələmə dirəncini böyük ölçüdə artırır. Məndə bu elədir ki, mən döyüşən vaxtı çox vaxtı zərbə yiyirəm ona görə. Bu az miqdarda artırır. Buzlandırmasını böyük ölçüdə artırır. Gəlin bunu götürəyim bu dəfə. Və xeyli şeyim var, xalım var, istifadə eləmirəm. Hər hangi levhəfən balta saldırısının ardından bir anlığa duraqsayaraq duruş değiştirir. Yeni duruşda geçsincə yer yer düyməsini qırıl buradan. Hafif saldırı kombosu sonunda yapılan bitirici bir ağır saldırı uygulamaq için yüksək hasar verir buz uyğular. Qəşək söhbətdir bu. Gözdə. Bu yox, bu da yox. Çıplak 50L1-2 düyməsini basaraq levhəfən baltasını geri çağırır və sıra vurduğun sıçramaq söhbətidir bu. O, qaçaraq üç bucağı vursam daha tez aktivləşdirirəm. Gözdə, kaosun qılınclarında nə var maraqlı? Dağlama tamamen doluyken. Dağlama mən şeydir, qılınzları fırladıram, əlimdə deyəsən odur. Bu nədir? Saldıran bir düşmana kavruq yer ilə saldırmam verilən hasar bir ölçüdür. Kavruq yer nədir? Bu nədir? Bu söhbət də qəşəngdir.
Hücum eləyəndə artırır. Saldıran bir düşmana kavran süpürmə ilə saldırma yerlən hasar bir ölçüdə artırır. Bu söhbət də qəşəngdir. Saldıran bir düşmənə kavruq yer ilə R2 ilə yəqin ki, hə? O da söhbət. Şişə qutardı. Şeyimiz, xərcləyə biləcəyimiz xalımız qutardı. Amma qəşə yetənəklər açılıb deyimsə. Məsəl üçün, yavaş-yavaş qaldırmaq olar hər şeyi. Mən nəyə girmişdim? Hə? Məndə demək zirək var, görürsünüz. Əynimdəki budur çox cool zirəkdir də. Amma bu canda verir, savunma da daha çox verir. Savunma yox, can verir də qısaca. Qüvvətimiz azaldır amma. Mən bunu geyinsəm, yəni canım daha çox ola bilər, amma zəif döyüşçü olacam. Mən elə istəmirəm eləməyi. Mən istəyirəm güclü zarı döyüşçü olum. Tez-tez ölsəm də olar məncə, yəni problem deyil. Çalışaram sizin xətərinizə tez-tez ölməyim. Mən Souls-like oyunları sevmirəm, hansı ki, ay saniyə söhbətinə görə ölürsən. O söhbətləri sevmirəm deyə. Biraz key kimi oynayıram, fokuslanmış oynamıram yəni. Siz məni bilirsiniz, yəni mənim kanalımı kifayət qədər uzun müddət izləyən adamlar bilir ki, mən ya danışmalıyam, ya oynamalıyam. İkisi bir yerdə balanslı şəkildə oynayıram. Yəni arada danışıram, ona görə arada fokusum dağılır, oyuna fokuslana bilmirəm, ona görə də arada lox kimi hərəkət edirəm oyunda. Davay, xəstə ruhun yanına qayda. Ölüyümü tədavi edəcəksən, deyir. İnsanlarıma bacardığıma söz vermişəm. Nə sən onu xatırlayır, nə də o səni. Nə olmuş və? Günahkar balta ikiləntisi. Bu nədə la? Bən övşəyə özdə. Günahkar semiyazının sapı. Bizdə bu da. Ayda, biz bunu dördün səviyyə qaldırdıq, eləmi? Fikir verin, hər şeyi artırır. Can, şans. Amma runik azaldır. Yılan kapanı yetənəyi ilə yaptığın hər başarılı saldırı yüksək şans oranı ilə sağlıq artışı sağlar. Hoppa. Qəşək söhbətdir, deyim sizə. Çox qəşək söhbətdir bu. Yılan kapanı. Götür bunu. Vit fason da qəşəkdir. Baltanın ən yuxarı səviyyəsində çox qəşək görünür. Qəşək balta şeyi götür deyə türkün məsələ. Bax, önə zor görünür. Tam belə baltalıqdır da yəni. Düzü balta qızılı rəngdə olsaydı daha yaraşardı ona. Bilmək olmur da, bəlkə oyunun sonuna doğru qızıl olacaq baltamız. 9-cu səviyyə balta qızıl rəngdədir çünki. Daha doğrusu 7-dən sonra qızıl rəngdə olur. Kimlə dalaşırıq? Hansı amıqlarla? Belə eləyirsən, qırırsan qalfanı. Gözlə, bu nətər eləyirdi? Gördünüz, sürətli şəkildə elədi onu. Qəşək! Bu arada bunu biz Freya öyrətmişik. Siz mənə əsəb elədiniz. Sevirəm də bu hərəkətlərini bunu. Getdim. Aha. Aha. Yenə lom kimi hərəkətlər eləyirəm. Burada nəsə var ya, buna bax, buna bax. Qardaşım, deyir fikrim var, bəlkə... Qardaşım, deyir, bir fikrim var, bəlkə sonraki davada gizlincə yaxınlaşma taktikası eləyək. Kratusu qısa konkret. Yox. Deyə cavab verdi, pisio. Ha, xəstə ruh buradadır, Bana şifa verməyə gəldin, hə, amıq, hə. Dirildəcəm səni, bitkiləri topladıq. Gerçəkmi bu? Can gəldiyini hiss edirəm. Hə, hə, can gəlir, çax sağlamsan, cavan qızsan, Freyanı hiss edirəm. Mən buradayım, deyir. Dönəyəcəyinizi bilirdim. Şübhəcilər sizə lanət okusa belə. Təşəkkürlər. Amma dinləmə zamanı. Haqq etdin. Çox sağ olun, kraliçəm. Bitkin düşmüşüm. Yorulmuşam, deyir. Ölüm çarəsi tamamlandı. Ətraf çiçək bitdi, vay gördünüz. Gedək mi? Nə verdi? Nazarlıq efsunu, Svartalheim talihi. Nə verdi bizə bu? Bildim. Deşiklər qırıqdır, təzəsini taxa bilmirik. Təzəsini taxmaq üçün cücələr üçün nəsə verməliyik, onlar da bizə cücələcək onu. Diyan, diyan. Ocinin gözü buradadır, bax, ona bax. Bax, amıxa bax, orada ha tərəfdədir. Onu mən vura bilərəm, görəsən. Yoxlayaq da bir dəxən. Tökülmüşdü, elə onu da onu deyirdi. Buradan vurmağı deyirdi o da. Uçdu görək.
Yox, onu orada vurmağın yolu yoxdur. Onu oradan bəlkə belə oxla. Az hara vurursan. Xiyarsan sən. O boy da tanrıçı olasan 2 gram ağlın olmuyor da. Vurduğun yeri görmürsən. Vurduğu yeri görmürük konkret. Durur divara vurur mənə oxu. Mən sənin oxunu divarda neyinirəm? Ayda buradan ara gedeyim. Buna bak, bu tərəfdə yol var. Bu tərəfdə ora sual ha. Bir dən bura gedək görək bura nədir. Ah, qəpik. Qəpik yox, yerdə material. Cüzət eləyi. Oh, burada da nəsə var. Yo yo, burada saxlamaq üçün yerdir. Gözdə gözdə qurğur. Qayıt. Neysə buraları kəşf eləyirik. Bu bölüm kəşf bölümüdür. Ona görə biraz belə biraz uzaq uzaq nədir? Allah, biraz uzun bölüm ola bilər. Götür görün bunu. Bu arama Odin'in. Halkımın barış armağını. Ziyan olmuş bir işçilik. Bu nədir? Yeni əsər. Odin'in arması. Bu nədir? Aha, kim o? Neysə. Bura nədir? Sual. Usulu. Nəsə burada qəribə bir şey var. Onun yanına gedirik. Oo! Oo! Oo, bilirəm bu poxu mən. Əlimi soxacam içindən vəhşi bir şey çıxacaq. Gözlə. Oradan o tərəfə də keçə bilərəm. Tamlanmış, tavlanmış metal. Gözlə, bu tərəfə getməyin mənası var mı görəsən? Amma hə, o tərəfə getməliyik. Bir də bu tərəfə də getməliyik. Dəyən, gözlə görəm, bu bizi öldürməmiş bir dənə qayd eləyək burada. Qayd elə. Hə, soxum əlimi görüm nə çıxacaq. Qəşəl, bir üçün. Oh. Nə pis elədi? Bu, nə pis elədi? Diriltmək istəmirəm Kratosu. Özüm qəsdən diriltmədim. Daşı niyə işlədim ki? Yəni, daşı niyə işlədim ki? Sandığı götürdüm elə. Qoy bir dəfəndə yoxlayım. Oha! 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 Öldü o birisi. Öldü hə. Öldü ala, biri öldü. Belə elə, deşin. Onu belə peçin odun qoyaq. Bu indi... Aha, qəşəy, atıraya, qəşəy. Atıraya nədir, fıraya. Yo, öldü. Ayda, o ikincisi düşdü aşağı. Üstündən nə çıxdı, heç bilmədim. Yerə düşdü. Bu nədir? Nücət eləyir. Prosto çox risk öldürdülər, mənə bayaq. Bu nədir, nə verdi mənə? Diyarların tozu, kaya kərəstəsi. Diyarların tozu vacib şeydir, deyimsə. Xatırladığım qədər çox önəmli şeydir, amma çox material verdi, abu, sağ olsun. Yaxşı ki, qaldıq, öldürdük. Elə bildim, birinci elə bildim ki, çox yüksək səviyyədir. Sonra gördüm ki, yox. Noatununun bahçəsi. Oha. Oha! Hə, bu nədir? Hə, ikinci səviyyədir. Burası yekə deyə canı çoxdur. Ha, yenə var. Siz məzələnsiniz. Aha. Mən sizi əsəb eləməyim də, yəni. Bax, belə şey eləməyim də, siz düz eləmişsiniz axı. Yan. Ay, öldüm axı, öldüm, elə şey eləməyim də. Yaxşı, dirilt mən, dirilt. Dirilt, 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 dirilt. Məni elə yerə soxublar ki, buna baxın, döyüşməyə məkan yoxdur, fəza yoxdur. Bilmirsən, bu cındırla dalaşasan yekə ilə, yoxsa bu itlərlə. Another one. Left side.
Bir tane de bir solda da. Hisseledim. Aha! Çıkıyorsunuz siz! Ha, birinin canınızı öldürmedin mi? Gel bu yeken balacanı öldür ey birinci. Oha. Of, nə pis elədi la. Eşitdiniz o uf səsini. Bu amıq bunun içindədir deyə, gəl bura. Gəl indi dalaşaq, davay gəl. Biraz canımı doldurmaq üçün onu elədim. Yəni onsuz da öldürə bilərdim. Çox çivə, mən buynuzla da qaldır elə. Sən arxama nətər keçdin? Hala, amıq. Hələ buna, hələ buna bax. Digit. Digit. Çıxar qınışları. Eh, yordu siz məni, yordunuz, yordunuz. Buynuzda amıqlar. Mən bura istirahətə gəlmişdim. Siz bu yaratıqlar belə yabanı deyirlər. Ekosistemin içinə bəhməz eləyib o cin. Balansdan çıxıb deyir. Yaxşı. İndi eləyə bilm. A. Deyəsən başa düşdüm. Mühür oxu işə yaramaz. Və hansı ox işə yarar? Ah, yenə ruh. Hər yer viran, bana mustanaq nəmnə. Hə, nə deyirsən, danış görüm. Freya, döndün. Astrid. Sənə bahçənə nə oldu böylə? Enherlər, bir ömürlü çabam çürüdü. Şanını aldım, abidən bu hallərə düşdü. Çox üzgünüm, kraliçəm. Özür diləmin ehtiyac yoxdur, dostum. Sən də nənə də bu bahçəyi yem yaşıl tutacağıma söz vermişdim. Bu bədhat yerdə çiyələli sonsuz bir yaşam. Layığım bu işə. İşdə. Geri dönəcəm Astrid. Kratos, burayı zəhərdən arındıracağız. Ölüm bahçəsi. Niyə? Toprak onu iki biçənlərin yansımından nəsələ qurt partlat onu. Zəhirli totemləri yox elə. Birini yox elədim. Yox edilən zəhərli totemlər. Nə verəcək mənə? Fısıldayan levha 13, Fartleyim nazarlıq efsunu. Daha çox zəhər olmalı. Görürəm, zəhərləri görürəm. Orada da sandığı görürəm. Burada da nəsə bitki görürəm. Totemləri məhv eləm. Oo, bu divarları aça bilirik biz. Qapıları, bax bunu. Gözdə açarıq, gözdə. Ayda, buna baxın. Buna baxın, şeylər, diblər. Nəcəb bunlar, amma ölübələr ha bunlar. Bunlar iki ölüb. Gözdə, totemləri açsa, bir dənə buranı açsaq, çox maraqlı gəldi mənə. Buralar çox maraqlıdır. Bir dənə gözdə, gördüm bunu, görməyinə. Ben orada nətər partladı bilərəm. Oh, burada nəsə var. Oh, orada da heyvan var idi. Çox qan altında. Hazinə xəritəsi tapdım. Ciddisən? Bura nədir? Buranı açmışdıq. Bura nədir? Şəlalənin altı kimi bir yerdə. Yoxsa 3 müydü? 5 də ola bilir. Yer unutma. Kim 2 şəlaləyə unuta bilir ki? Yoxsa 3 müydü? Bir tək bir yerə dökülür hapsı. Görünüzə tanırım. Nəsə, çoxlu şəlalənin bir yerə tökülən yerdə. Aaa. Orada nəsə var. Görən işə yarayacaqmı bu? Yox. Lap yaxına. Yox, deməli eləmək olmaz hələk. Diyan. Onda bunu bir dən belə elə partlat bunu. Bunu imini mən görməliyəm də. Yəni o görsə partlatsa xeyri yoxdur. Bitti.
Astrid'in yanına dönek. Astrid'in ağzına pox. Astrid'in yanına dönek. Aha, orada nəsə var, fikir verin. Deməli o tərəfdən vurmalıyıq onu, yaxşı. Ayda, deyəsən ayda, orada çox böyük səhv elədim. Mən geri qayıtmalıyam. Geri qayıdıb onu oradan yandırmalıyam. Bu bir dənə Astrid'in yanına qayıdaq. Bu divar mənə maraqlıdır. Görəsən nə var orada? Gəl az Freya. Nə oldu? Nə oldu? Danış da, hiç qutarmadı. Bu niyə belə eləyir? Eflərin kutsal Freyan kayıp zörlümcü bahçesi. Takip et. Aa, bir dənə də var. Aa, bir dənə də var. Bir dənə də var, mən loxam. Oxu görüm bunu. Bəs Freya xiyardı. Neyse, trolləri kul və buz göl rap. Kül və buz. Aa, o iki dənə şeyləri yuxudan oyadan. Trolləri yuxudan oyadacaq. Çox büyük ama öyle böyle değil. Mahkumiyet biçimi, notun ebedi uykusu, mahkumiyet yeri Van A. Yedikleri zayiat. Çox büyük ama öyle böyle değil. Mahkumiyet biçimi, notun ebedi uykusu, mahkumiyet yeri Van A. Hem tehliye tarixi yok ya. Ben bu trolleri uyutana kadar yedikleri cüzdanın haddi hesabı yok. Rolikle bir uyandırdın mı bir daha önünü alamazsın. Zaten bu kadar zaman put gibi yatmışlar. Kafayı hepten kırmışlardır. Salla. Nəzarətçi Svartan Heimli Alvis taşayaq. Nəysə, bu trolləri burada mahkum ediblər. Bunları burada uyudublar. Çox pis cinayət ediblər ona görə. Biz onları açacaq, öldürəcəyik təbii ki. Aha. Qəşəy söhbət. Heyvana bax, mənə baxır. Ama ata bilmirəm heçsin, deyən. Bunu atsam bu mənə nə verir? Yer başqa bıçaqdan vura bilərsən məncə. Məncə də amıq, məncə də. Başqa bıçaqdan. Başqa bıçaqdan dediyimiz şey hündürdən. Elə deyil. Bura haradır? Bura necə gedə bilərik? Diyan. Başka bucaktan dediğimiz şey nerede? Yukarı çıkmağın bir yolu var. Bu konkret yukarıdan vurulmağını istiyor bunun. Çünkü bu taraftan yol yok. O taraftan yok. Ona bak, yukarı çıkmağın yolu var. Ama necə? Qəribədir. Gözü yorum, belki bu tarafta yol var. Arxasına zada gedə bilərik belki. Yox. Arxasına yol görünmür. Bunun üstünə də çıxa bilmərik arxadan. Deməli ancaq üstdən. Onun üstünə çıxmağında başqa bir yol olmalıdır. Tüş görüm. Onun üstünə çıxmağın başqa bir yol olmalıdır. Bunun üstünə ardan çıxa bilərik. Bunun üstündən yayın getmirik. Başqa bıçaqdan. Dondurmağına dondura bilərik o heç. Abi, nə cındır bitkidir o. Bunu bir dənə vur. Yox, bu yox, bundan yox. Bundan vur. Bir dənə tüpürsün bunu. Çox faydalı material verir yani bu. Ha, burada bu da var. Hiç görməmişdim. Heiner'in ailə zarması, zavallı. Əsərlər. İstəsən dayandırıb oxuyarsın. Vsyo, buradan da yuxarı çıxmalıyıq. Vsyo, tapdıq bucağı. Sadəcə diqqətlə baxmaq lazımdır, həmişə kimi. Aha, yuxarı gücə çeli. Yuxarı gedən bir yol tapa bilərsən mi deyir. Bu nədir? Belə yandırırdı bunları, hə? Vsyo. Bu nədir? Oxu görün bunu.
Değişik bir şey var mı kardeşim? Ne? Bahçe işleri. Ha, bahçe işleridir bu, neyse. Bunu boş ver. Gözde. Gözde, gözde, gözde. Səbir ol. Bu bıçağı deyirdi bize. Vsio, bu kadar. Görün buradan nəsə var başka? Yox. Buradan götürdüyümüz... Aa, gözde. Gözde. Bunu hiç götürmədən çıxa bilərikmi? Dedim axı, onun üst tərəfindən də çıxış giriş ora. İndi içərdən də aça biləcəyik bunu, düzdür? Düzdür. Sadə standart belə zəif, orta deyək tapmaca. Salam. Əleyk salam. Gəl bir dənə askridə tapşırığı verək. Topraq yenidən can buldu, evet. Bahçən yaşıyor, yeşilləşir. Freya, sən nasıl? Problem yoxdur Astrid. Haydi uğurlar. Təşəkkürlər tanrıcan. Sizi sevirəm. Mən də səni. Ölümün bahçesi. Büyük bir iyilik yaptın. Etkisi geçisi, müvəqqəti deyir. Bahçe yenə öləcək. Svartalheim güvənliyi, nazarlıq efsunu. Svartalheim talihi güvənliyi. Bunları verin mənə. Yaxşı söhbətdir əslində. Prosta fikir verin, yer yoxdur taxmağa. Vanaheim bəs eləyir bizə hələk. Aa, 3 tənə set var. İkisini bir yerdə eləyəndə bonus verir. Üçünü bir yerdə eləyəndə. Nəsə, bunu açaq, bunlarla dalaşaq. Mən dava istəyirəm. Bu Odin'in şeyi daha bu arada. So. Vay halay. Vay be, işe yarayır. İndi bunu açacağım, troller oynayacak. Lunda'nın kırık kəməri. Esasen büyük şey zırhın artık kulağın parçası. Aaa. Neyse, Kratos şübhələməyə başlayır, deyir, nəsə bu kürə çox önəmli idisə, mən onu arxada bıraxmazdı. Yəqin nəsə başqa söhbət var orada. Diyan, mən onu başa düşdüm də, bu iki dənə şeyi necə oyadırıq divi? Mən divlərlə dalaşmaq istəyirəm. Haradaydı onlar? Skull və Hati, o iki dənə canavardı, gecə aynan günəşi yaxtaranlar. Odin kuzgunları, lanet aç. Lanet, o heç, o heç, o heç, o heç, o. Lanetli nökin. Diyani, şey hanı? İrfandadır. Freyrnal 7 savaş karşısı. Kül ve ne bileyim ne, iki de neydi? Yok, bunlar değil gözler. Bunlar dostlardı. Ha, bu. Ebed uykusu. Mahkumiyet biçimi, notun ebed uykusu. Mahkumiyet çok büyük ama öyle. Rölükten bir uyandırdın mı bir daha önünü alamazsın. Deməli burada nəsə hansısa rölük var xüsusi. Hani rölük? Silahlar, rölük. Hansısa rölük var burada. Hansı ki olsa bunları dirildə bilərik. Xəritədə bu yeri hatırlayın. Lazım olsa gəl bunları döyəcəyik burada. Hansısa bir rölükü tap. Aa, bu nədir? Hansısa bir rölükü tapıb. Bir dən belə elə, bir dən də belə elə. Qus görüm oradan nə gizlətmisən. Material. Ham deri. Neyse, neyse, neyse. Burada da, burada da. Görürsünüz, sandıq var. Özü çox qəşək sandıq var. Sadəcə olaraq o sandığı mən vurmağım üçün. Ayda, mən nətər eləyim onu? Onu bildim. Birinci yandırmalıyam otları. Orası məlum. Bax, orada. Has harda? Has harda? Bu tərəfdən eləyəcəm onu.
Yox, o məlum məsələ oradan geri qayıtmalıyam mən, içinə bəhməzi. Azca diqqətli olsaydım görərdim ki, onu oradan qayıtmaq lazımdır. Qaydıram, yandıram, sonra da onu partladıram. Məlum məsələdir, yəni konkret burada hədəf. Ayda, mən bunlarla dalaşmaq istəyirəm. Mən görən hansı röliki çıxartmalıyam gətirib. O rölik o yaratığı uyandırmaz məncə. Bəs hansı yaratığı uyandırar? Qoy bir dənə baxaq yenə də. Bir dənə yenə də baxaq. Tahir yox da, ben bu trolləri oyatana kadar dedikleri düzenin hatta hesabı yox. Rölükü bir uyandırdım mı, bir daha önünü alamazsın. Mahkumiyyət biçimi, nötün və bədi yuxusu, mahkumiyyət yeri Vanaheim. Məncə bizdə o rölüklər yoxdur. Həmən. Dödür palası. Neyse, yoxdur bizdə o rölük. Bura qayıtmalıyıq. Bura qayıdırıq, bunları dirildirik, sonra eşek balası kimi çırpırıq. Qənimətimizi götürüb qayıdırıq, ama sonra indi yox. Bura getməyə necəsə bir yol olmalıdır. Sürə, ayda, ora, oradır. Bir də təzdən kuru qurub qayıtmalıyam, heç bir şey. Ben baxım, belki qısa yol var. Bilirsən, əslində səni yenərdim, deyir. Nə? O zaman işte, Atreus olmasaydı. Hə, bəlkə də. Yaxşı yola verdik. İstərsən yoxlayaq, bir dəfə əmin olaq. Yox, qoy qalsın. Heç şaşırmadım. Deyan, ey, Deyan, sən bilirsən kimlə məzələnirsən az. Xəbərin yoxdur mən kimi. Da doğrusu var. Prosto məndən çox məzələnmə də, yəni əsəb ola bilərəm. Deyan, biz oradan ardan gedirdik. Ay da, ara dəydi. Düşdamıq. Saxlamaq olmur burada. Saxla. Olur, olur. Orada çox böyük bir səhv elədik biz. Buranı keçin. Buradaydı mı ora? Allah yox ə. Diya... Ayda, o boyda yolu tapmaq var bir də təzdən. Ora haraydı? Bura deyildi. Burası olmamağa kəsin türlər demiş. Bunu partlatdıq, gəldik. Gəldik oradan sonra hara getdi biz xatırlamıram. Oturduq bura. Hə, vəsio yadıma düşdü. Yadıma düşdü. Gəldik bura. Burada bu mağara kimi yerə girdik. Oradan da gedə bilər elə. Mağara kimi yerə bax buradan döndük. Nəsə fıss elədi. Xoşuma gəlmədi. Ah, şey, relik doldu. Bunu getdik. O rolikdən hələ ki yoxumuzdur. Bax bura gəlməliyik bax. Ora konkret işarə də verir, bizə yer verir. Bax görürsüz. Yer verir. 1 2 Bir dənə də bir. Yox, amxo yox. Amxo yox. Ayda o mu yox. 1 2 Bir dənə bunu elə, bunu da yandır. Əla. Bəlkə burdakı zincir də qıra bilərsən. Yox. Hansı zinciri? Bir dən qırım. Əslində o zincir üçün qoyublar o yol. Yəni burdan qıra bilmirəmsə o tərəfdən qıra bilirəm. Qapı açıldı, dönüb gələ bilərik. Az yaxşı az. Nə yaxşı dedim. Göy koram axı, görmürəm oradan ora. Görəsən o rölik onun içindədir. Divləri diriltmək üçün. Ümid edirəm elədir, çünki bir də rolikə axtarıb qayıtmaq istəmirəm bura bunlar üçün. Qaydacam, məcbur, no yenə də, yəni... Oy. Siz nəsiz, hə, bu iş. Atırıq, amma deyəsəm onları bir udar öldürür, hə. Bunlar da getdi, vəsio. Vəsio. Baş, ben de deyirəm ya. Çirti kömüş. Götür görüm, ne verirsen bana. Məncə bunun içində həmin o rölikdir. Yggdrasil müvvecehri, nazarlıq parçası. Kırılan Yggdrasil nazarlığına bir parça. Ah, qəşək. Bilirsiniz nədir o?
Nazarlığım görsüz dükkanda onar. Bir dənə səni düzəldə bilirik. Vso, mən də dedim ki, bunun içində indi naz şeyi alacağam, o xüsusi rolikü alacağam. Divlərlə dalaşmaq üçün. Nəysə, yox. Deməli qayıdacağıq bura hələ ki. O. Siz a. O, deyən gözlə, gözlə, gözlə. Arxanda nə? Belə. Bir-bir öldürək bunları, çox da şey eləməyək. Çox da özümüzdən istoriya çıxarmayaq. Qatıq-qatıq triomlarla. Var, bunu da belə. Bir şey qutardı. Sual, bunlar niyə hücum elədi ki bizə? Deyən, buna mindik. Buradan ara gedirik. Buraları hər yer kəşf elədiyi qaldı bura. Gedək. Davam eləyirik. Elə bil bu tərəf sol tərəf aradı. Burayla davam eləyək də. Gedək. Lazım olsa qayıda bilərik. Buralarda əslində heç nə qalmadı. Bir dənə quzğunu gördüm. O quzğunu nətər vurum. Yəni hələ bir yol yoxdur. Bəlkə də yuxarı çıxıb yuxarıdan. Ah, bir dənə də quzğun. Nə qədəm deyə quzğunlar burada. Vurmaq olmur da. Vurmaq olmur. Eyni anda durub da vurmaq olmur. Nice. Elə bir yolla getməliyəm ki, aha. Bunu da vurmaq olmur. Oradan ora tullanmaq lazımdır. Buralarda da bir yer saxlasa, oha. Oha. Oha, qəşəy dükan. At, qapı sehri, qapı mistik keçid. Öpürəm də sizi. Aa, zıhırlarımdan bulmuşsan. Görürsünüz, bunlardan acayip bir şey çıxara bilərəm deyir. Bu itirdiyim əşyalardır, deyəsən. Zırh. Zırhda nə düzəldə bilər mənə? Linda'nın kayıp kurazası. Çıplak əllə saldıran... Oha. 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 Nə zor görünür ə bu. Burası da Linda'nın kırık kurazası lazımdır bunun üçün. Konkret bir əşyas deyir bunu düzəltmək üçün. Tapacam. Runikdən azaldır. Amma məncə ikinci səviyyə ilə görürsünüz qalxır runik. İkincisi, altıncı səviyyə qaldırsaq onu, Asgard külkəsi lazımdır onun üçün. Ay, içinə bəhməz. Görün, nə zor görünür, qızılı rəkdə belə. Ruhani omuz, bu nə dalab, bu nə ucuz şeydir. Deyən, bilək zırxı, Linda'nın kayıb şeyləri ondan. Nə zor görünür, bu. Bel zırxı. Kayıb kəməri. Kayıb kəməri biz şeyləmişik. O, bunu taxsam bonus verir hamısına. Konkret artırma var, savunmada var, runikdən var, şansdan var. Sırf dəsti pozmamaq üçün, əslində belədir də indi dəstimiz, sırf belə görsəli pozmamaq üçün bunu taxıb, bunu da saxlaya bilərəm özümü. Amma xarici görünüşə çox önəm verməyək də, çünki bu daha qəşəngdir, özünüz qəbul edin. Görün, parametrlər hamısı yaşıl, hamısı. Runik, nə səviyyəsini artıra bilmirəm düzgün. Asgard külçəsi lazımdır. Deməli, Asgarda da gedəcəyik. Əslində düzdür. Çox təəccüblü bir şey deyil. Çünki oyunda təsdiqləmişdilər ki, Asgarda gedəcəyik. 3 xazini onarlıldı. Xazini, ha, xazini. Bu belə. Sat, satmalı nəyin var? Sat geçsin. 25.000 özəl əşyalar. Gözdə, gözdə, gözdə. Aksesuar, rölüklər. Bu nədir? Yox, lazım deyil. Bu da lazım deyil. Deyən, bir dənə üstün diriliş daşı ver mənə. Mənə full canla doldursun. Belə baxanda fiso, başqa heç bir şey yoxdur, hə? Qaldırmaq olmur. Leviathan baldasını qaldırmaq olmur. Zirehi qaldıra bilərəm. Canla savunmanı artırır, amma lazımdır mənə bu dəqiqə artırmaq. Düz 4-cü səviyyə qaldırar bizə bu. Bizim öz zırhımızı niyə düzəltmədi ki bu? Biz axı vermişdik zırhı ki düzəld. Həmən gidiyormusun, yoxsa daha çənən əmdə... Nəysə, mən bu qızın zirəhini buradan tapmamış ki, köçməyəcəm başqa diyara. Çox səviyyəli deyəni zırh. Bu nədir? Boş bir efsun hazinəsi var. Hə, yaxşı.
Parlak gözü takmışam. Qüvvətlə savunma verir bu. Can verən var nəsə? Yox. Yəni bu yaxşı körlük. Deyəm, Vanaheim nə verir mənə şans? Svartalheim Epson seti. Bəlkə artıra bunu qoyaq şeyin əvəzinə, şansın əvəzinə. İkili set oldu, gördünüz. İkili set olanda indi bilmirəm nə verir, no. Qoy savunmadan artıq olsun biraz. Evet, bu kadar. Aa, başa düştüm. O yerdeki varlık var e. Ha, burada yerdeki varlık var ha babu. Bu çok kaşe materyal verir bize. Keçen defa yadınızda atsa. Bunu da bir siz necə eləyəcək? Bunu belə eləyəcək, başına tüpürəcək. Vso. Fikir verin, bənövşəyə materiallar verir bu. Düzə çeliyi, tavlanmış metal. Bu söhbət bir siz nədir? Bu balaca varlıqlar güya... Nədir zibilin adı? Dəmirçilərin materiallarını yiyən varlıqlardır. Ona görə də onların həmişə içində qəşəm materiallar olur. Aha, gördüm burada hər şeyi. Deyəm, bunu da oxumaq lazımdır. Bunlar aslında məlumatdan başka bir şey vermir bize. Canlı şah əsər. Neyse, istesiniz oxuyarsınız. Və ətraf məlumatlar verir. Onları mən onsuz da internetdə lazım olsa təzdən oxuyarım. Neyse, deyən gözlə. Bura təzdən qayda biləcəyi. Orası məlum məsələ. Bu nədir? Aha, başa düşdüm. Burada qəşə sandıq var. Oh, bunu görməmişdim heç. Bu arma mənə aid. Bu da Freya'nın arması. İstəsəz oxuyarsınız. Hamısını açıram ki, bəzi adamlara xoşlayır yani. Adam ziyə, o sandığı görürəm, mənə gəl gəl deyir. Deyən bu məlum məsələ ki, onu fırlamalıyıq biz bir dəfən, ya iki dəfən. Gəlin belə eləyin. Gəlin bəxtimizi sınayaq. Bu işarəni onsuz da fırlamalıyıq biz oradakını. Bura necəsə qayıtmalıyıq deməli. Sandıq o tərəfdədir. Bura təzdən qayıdacaq biz. Gəlin bir dənə bunu fırlayaq bir dəfə. Bəxtimizi sınayaq. Bəlkə lazım olan işarə budur. Olmasa da bilirik ki artıq buradadır yeri. Yəni gələcəyi bura. Aha, burada döyüş olacaq. Uçurum kənarı. Ya yox, burada nəyə görə dedim döyüş olacaq? A yox, olmayacaq. A yox, olacaq. A, sandığı gördüm və deyəsən işarəni düz götürmüşük. Gözlə görüm. O kimdir orada gülən? Pis. O pis gülən nədir? Nə pis gülür hə? Demək o birinci bölümdəki şeylərdən biridir. Ay da, necə nifrət edirəm bunlara. Bunu ancaq Atreya ilə öldürürdük biz. Bilirsiniz niyə? Çünki bunlar bir yerdə durmur. Bunları həmişə dondururduk. İndi əlimizdə şey var deyə, Freya var deyə, əlimizdə nədir yanımızda. Rahat öldürə bilərik. Şirrət Revenant babu. Qojar var. Erməni dilində danışan, gözlə görüm. Bizə bu lazımdır. Salmaq, amma nəyə görə bilmirəm. Döyüşsün lazım imiş yəqin. Onun o döyüşsün istifadə eləmirik heç bu onları. Götür bunu. Deyəsən düz götürdüm işarəni. Hə, gördünüz? İşarənin birini vurmuşam artıq. Yaxşı ki onu şeylədim. Bəxtimiz gətirdi. Nə qədər aptalım. O bir dənə ruh. Nə olub? Öldüm. Və yardımınıza ehtiyacım var. Əlbəttə Gunhild. Amma nə konuda? İnherilər dadanınca qarşı qoymamız gerekiyordu. Mən də Sedri büyüsünü önərdim. Çərəsizliyi anlayıram, amma akılsızlık etmişsin. Hə, elədir. Onların aksine aklım uçub gitmədən can verdiyim için şanslıyım. Sən onları qurtarmalısan, təbii ki.
Ölümün vicdanı, ölümün bahçesi, ölümün vicdanı. Bu ne dala multikdir ki bunlar hamısı başdan ayağa. Zavallı ruhlar izdirab içində olmalı. Seydir bağnazlarını öldür. Seydir bağnazları ne dala? Haradadır bu? Öldürməyini öldürək, budur mu? Hə, buralarda bir yerdə nəyisə öldürməliyəm, yaxşı. Nəysə, bunlar nəsə, söhbət nədir? Enherlər gələndə büyü eləyibdi, nəsə, büyü bunlara qarşı çıxıbdı, yəni çox böyük səhv eləyiblər, pox yiyiblər. Ona görə də indi ruhu qalıb pox kimi. Deyən, gözdə. Deməli, bugün kəşfiyyat bölümümüzdə ancaq, hə? Deyən, birinci onu dondurarıq gedib. Hoppam bura. Aha. Edi, bəs deyin dana, bəs deyin dana, bəs. Mazgı elədiz, Ha, yox, gözdə. Qaytar. Bir dənə vur, dondur bunu. Ara tüpürdü onu. Hə, öpürəm. Qaytar. Deməli, bir dənə O, bir dənə O. Bildim. Bir dənə F hərfinə oxşar bir şey, bir dənə də R. Qəşək sual, mən bunu arardan tapacağım. Ah, burada da bir dənə şey var, material. Bir dənə vur bura. Düz qabağıma tüpürür, sağ olsun. O tərəfdə nəsə görürəm uzaqda, bu nədir elə? Ha, o tüpürən bitki. Gözdə. Gözdə bir şey tapacaq bu dəqiqə. Ha, burada da var. Aha, bir dənə buranı bir dənə kəşf eləyək. Kəşf eləyək, haradan hara çıxa bilərik deyə. Buralarda yox da onlardan. Oyda, onda belə çıxır. Hə, nə hım. Nəsə gördün? Yox, heç nə görməyib. Nəysə, orada yaxşı bir şey var. O, elə belə boşuna qoymayıblar ora. Aha, bura. Acaba bura nətə çıxa bilərik? Şarmaşıqlar önümüzü taşıyarkən çıxamayız, deyir. Hmm, görünür ki buradan çata bilmərik ora. Mən də gördüm onu. Mən də ona fikir verdim, lütfən. Az yaxşı da yaxşı izdiraplarına son verərik onların gözdə. Ha, buradan çıxmağa yer var imiş, hə. Bayaqdan heç görmürəm. Yenə yaxşı ağ iş, aslında ağ işarələri görmədim, elə təsadüfən çıxdım. Nəysə, bir yox. Deməli, kuru qurmalı olacaq, hə, buradan. Tam belə. Tam belə. Bu nədir? Hə, buradan bunu qırıq ki asan yol olsun. Buradan belə. Bir dəfəm buradan, bir dəfəm buradan, bir dənə də buradan. Qılıncı da sox bura. Yox, buradan imiş. Sox qılıncı. Sox. Sox, orada çıxdıq. Aha, çıxmağına çıxdıq da, gözdə, buradan sonrası nə? Mən sizə nə ilə oynayırsam orada? Kabillə oynayır, uğraşdı PlayStation çıxardacaq bu dəqiqə. Bir şey elə bir kabilin yanında, elə bir yerdədir ki, kabil. Ki, çox belə rahat dartsan çıxacaq da, bir şey az qalıb PlayStation çıxarda. Çıxarsaydı yaxşı olmazdı. Deyəm, buradan heç, buradan düşmək. Deyəm, mən bir dəmə yuxarıdan baxmaq istəyirəm, görəm fırladığım o zibildən varmı buralarda ardasa bu tərəfdə. Və gördüyüm qədər yoxdur buralarda, amma uzaqda orada nəsə yox, o da deyil. Getdik, getdik, getdik. Bura buradan çıxdıq, heç bura bir dənə qaydaq yenidən. Çünki burada baxmadıq nə var. Oha, oha amıqlar. Tələyə bax, Oğraşdığa bax, Bu nədir? Lindanın kırıq biləkləri. Seti tamamladıq sayılır. Bir dənə qaldı, hə?
Başka yol tapmalıyıq. Məzarcı nədir? Hə, açılan tabut. Təşəkkürlər. Partlat görməz onu. O da başka yol. Buradan da var bax. Niye dəymir bax? Görürəm axox keçir oradan. Neyse. Yoxsa buradan vurmalıyam. Quşu da vurmaq olurdu. Bu nədir orada? Neysə bunu salmağın bir yol... Neysə deyir o bir tərəfə keçməliyik ki onu indirək. Yaxşı. Anladı. O. Mid var imiş burada. Deyəm başa düşdüm. Səni başa düşdüm. Peki gidi kızın yanında zirihi düzeltirik sonra qaydaq. Bu tərəflərə. Ha, nə düşünürsünüz? Neysə. Deyəm belə get. Belə gedəcəyik oradan təzdən qalxıb oradan yəqin o bir tərəfdən quruq vuracaq. Amma ondan əvvəl qoy zirihi düzeltirik. Daha doğrusu biləkləri düzeltirik indi. Zirihin biləklərini. Bir dənə parça qalıb hələ. Ha, bir dənə də bunu elə az mənə. Bilek zırhı. Buna bak, ancaq müsbət. Ancaq 13, 9, 18. Uf, nə zor zirək də bu. Əynimə gelir deyir. Şu zor. Zehirlənmiş düşmanları yapılan yaxın döyüş saldırıları daha fazla hasar verir. Sual, mən zehirlənmiş şey eləmirəm axı, vurmuram axı. Aa, çıplaq əllə saldırılar, savuşdurmalar və bloklamalar yüksək şans oranı ilə ek hasar verir və düşmanları zəhərləyir. Qəşək söhbətdir. Sadəcə olaraq buna bax. Aa, runikdən 3 azaldır o heç. Dur, 2 lafın belini kıralım hələ. Deyən, nəysə, qırıl buradan. Qaydaq onda o bir tərəfə. Qaydaq o bir tərəfə. Çıxaq oradan. Yəqin o şəlalənin arxasından. Deyən, şəlalənin arxasından. Burada xəzinə xəritəsi var, gözlə. Bu deyəsən bu təpədən çıxmalı, təpəyə çıxmalıyıq. Elə deyil. Yoxsa oxşuyur bura. Nədir məhz? Gözlə, bu. Şəlalə oradan, şəlalə buradan. Sarmaşıqlı yer, yumuru yer. Yumuru bir yer yoxdur burada, hələk. Onu ancaq buradan. Çıx görüm Kratos, getdik. Çıx yuxarı, Freya qabaqdan bəlli təbii ki. Hoppa! Orada mən onu nətər vurum bəs. Onu mən, hə o tərəfdən vurmalıyam hə. Uğraşdığa bax. Onu mən yuxarıdan görmürdüm ki. Nəsə düşəndə baxarıq. O, bu nədir? Hə, bu qapı da axı. Bunu açmağı öyrənmişik biz. Strelka. Runik kəlimə göründü. Gördü, bəlirdi. Gördün mü? O tərəfdə. Megin. Qəşək. Şu oyunda o tərəfə deri keçə bilərik. Elə bundan ötü gəlmişdik bura. Görünür ki, ver görün mənə materialı. Şöyle bu, bundan ötürü gəlmişdik. Görəsən buralarda yoxdur ardasa şey. Bu fırlatdığımız zibil üçüncüsü. Günə qədər göy quşağı oldu orada, şəlaləyə görə. O tərəfə keçməyən, ondan da yolu o tərəfdən də başa düşdüm. Düşək də düşək nə ayıraq. Onu orada deməli buradan vurmağın bir yolu olmalıdır. Onu ancaq onda yuxarıdan. Belə deyil. Deyən gördüm buradan hardan çıxırdım mənə həbsə buradan.
Ay səni, nə va uğraşdığa bax, nə tər yeri gizlədiblər. Burdan görünürmüş, fikir vermədim. Budur mu ikinci işarə? Ha, bir dənə R hərfi qaldı, R. R'nı da eləmək üçün birinci özünü tapmalıyıq R'nın sonra. Harada ola bilər ki görəsən? Yəqin arxa tərəflərdə ardasa. Yuxarıya çıxmağın da yolu var mı? O tərəfə məlum məsələ gəmi ilə düşməliyik, getməliyik. Elə deyil. Aha, burada nədə balıqlar var burada. Burada nəsə fərqli şeylər, şəlalə. Yaşlaqdırsa göğsüm daralır, nə? Confronting the past comes with a price. It must be done. Aha. I've lived with this pain far too long. If you can believe it. We were happy once. For a time, foolishly believed the peace would last. O adam, mən hara gedirəm? Eyni yerə kuru vururam ki, ha bura gedirəm. Freya'nın kayıp huzuru. Onu kuru vurub qaydacaq yəqin. Hər halda bura gəlməliyəm yəni. Aa, şey, buradan belə getsəm. Belə eləcək də. Buradan bir dənə kraliçanın poxunu eləyək, sonra qaydaq o bir tərəfə, ha? Gəl. Burada bizi gözləyir canavarlar, qəşək. Gəlin dal aşağımıqlar. Birinci bununla. Onsuz da asandı. Oha! Bunlar güclüdür də demişəm sizə. Prosta mən 4-cü səviyyəyəm. Qəşək, qəşək, qəşək. Bir dənə belə. Belə. Ayda yox, hasarı amma zəiflədir deyəsən, hə? Bir dənə belə, bir dənə belə, bir dənə belə. Aha, bir dənə onda əsəbləşək. Daha tez döymək üçün də bunlar, həm canımız çox getməsin. O, gördünüz onu? Freya ilə şey, Freya da açmışam onları. Xoşuma gəlmir də bununla bu dalbadal zərbələri. Bir dən belə. Bir dən belə. Məsafə. Sahə zərbəsi deyək buna məsafə yox. Bunu götürdük belə, bunu da açdıq. Deməli. Burdan sonra nə? Bir dənə baxaq görüm ümumiyyətlə nələr. Burdan çıxa bilirik. Ha? Ha, burdan çıxa bilirik. Burada bu var. Qəşəb şey var burada. Nədir bu? Düzə çəliyə qəşəng. Burada bunlar var. Ha, bir də burada bu var. Bunları da gizlədə bilərik hər yerə. Belə. Aha, orada quş. Quş bizi bir poxa yaramır. Şəlalələrin axdığı yer. Sarmaşaqlı qapı deyəsən yox. Aba buradır bax, sarmaşaqlı qapı. Orada xəzinə var. Orada xəzinə var, ora gedəcəyik. Səbirli olun. Birinci çıxaq buradan. Çıxdamıq. O gecə nədən getdim bilirsən, Mimir? Təxminim var sadəcə. Gerçək yüzünü göstərdi və ondan. Odin koruma büyüsü yapmamı istədi. Oğluma yaptığımdan. Evladımızı nə hala gətirdiyini bildiyimdən rədd elədim. O əsab oldu. Tapdığı hər şey üstünə atdı, məhv elədi otağı. Sadəcə soyuqluq var idi ondan sonra. Bacardım ki, çalışdım aramız düzəlsin, amma bacarmadım. Götür açı görün burada nədir, bax belə gizlədə bilər küncə. Nə yazıya rumuş deyir? Boş səhifə. Niyə? Boş səhifə? Niyə? Baqa düşdü oyun. Oyun nəsə gizləyir məndə.
Təzə yeniləmə gəldi, ikinci yeniləmə. Yeniləmədən sonra çox qatıq-qatıq şeylər eləməyə başladı oyun məndə. Özünüz gördünüz də yəni. Birdən açılmalı olmayan sandıqlar açıldı, nə bilim. Məsələn, bu olmamalıydı. Mən buradan yuxarı çıxa bilərəm. Qaytar bunu mənə. Belə elə. Tullan o bir tərəfə. Aç görək burada nə çıxır. Zırhın tamamı gəlsə zor olar amma. Yox, təbii ki cüzə çeliyi. Buradan sonra nə? Qaydırıq yuxarı çıxırıq. Bizə onsuz da bura yuxarı lazımdır, bu yuxarı. Nə varsa bu yuxarıda var. Gedəndə Freyanın paltarını da dəyişin, belə samballı görünsün. Bu nədir? Bir cırıq paltarın içində bomcu oxşuyur. Öyle samballı. Bu arada demiştim, bu bölüm biraz uzun olacaq, çünki kəşf bölümüdür. Kəsməyəcəm bu bölümü yəni. Ardasa bir 2 saada yaxın olar yəqin ki. Mötərizdə yazacağım, yan bölümləri eləyirik ki, biləsiniz. Aha. Başqa bir sandıq. Hə. Oh, xəzinəni tapdıq. Yəni, bu nədir? Bu heç. Bunun düşməyin yolu var aşağı. Qartal, amıq. Qartal nədir? Şey, quzğun. Amıxın, tək göz amıxın quzğunu. Bu da belə. Quzğunun paltarı da qəşəng deyim sizə. Hə, burada nə var? Tap görüm. Lindanın paltarı. Xazinə artası tamamlandı. Parçalanmış run, kayak kərəstəsi. Cüzə çəliyi, tavlanmış metal. Ancaq material. Kimsə... Nazarlıq efsanı, Niflheimer demi. Mən deyə bildim kimsə stroy materialları basırıb prosto orada. Deməli orada, aha, bildim, bunu da bildim. Biri budur. Bunu yandırmağın yolu nədir? Kratos, bir şey gördüm. Harada gördüm, nə gördüm? Heç bu məlum məsələ ki, bundan lazımdır bura. Elə deyil, yox. Bir dənə belə, bir dənə belə, bir dənə də belə. Yox. Hə, indi qoşuldu bir-birinə. Düzmü? Yandı, yes. Okey, burada nəsə var. Bura girməliyik biz. Deyən, girməmişdən əvvəl hələ gözlə. Hələ gözlə, hələ səbir ol. Deyən, bunu açmağa çatdırıram. Hə, bu zaman. Şey. Material. Bir dənə buradan. Bir dənə buradan. Bir dənə də buradan. Düzmü? İşləyəcəkmi? Toxunur o üçüncüsü. Yox, üçüncüsü toxunmur. İkincisi bəs imiş. Hə, yoxsa? Çatmır. Çatmır. Lan biri bura. Bütün qatıqladım. Gözümdən yandırım bunu. Bak, biri bura. Biri bura. Az... Bir də bura çatır, yoxsa yox, deyəsən üçüncüyə çatmır. Üçüncüyə çatmadı, hə? Yox, çatdı qəşək. Üçüncüsü də buradaydı incənəsi. Yuxarıda haradasa. Ya yox, deyən incənəsi harada gördüm mən üçüncüsünü. Birincisi orada yandırdıq. İkincisi... İkincisi orada. Ay da üçüncüsünü elə bil ardasa gördüm ey. Üçüncüsü ardasa buralardaydı incinəz. Gözdən qaçdı sadəcə. Bu tərəfdən mi görmüşdüm onu? Hələ buna bax, burada şey də var. Xəzinəm vur görüm. Oran nə vaxtsa gedib götürərik onu. Deyənə üçüncüsü, hanı üçüncüsü?
Birincini tapdım. İkincini də vurdum. Buralarda bir yerde olmazsa, neyse onu açmalıyıq o heç. Orada divar var konkret. Bir, oy, nasıl bağışda təpik vurdum, nasıl bilmədim. Bu da belə. Nə verdin mənə? Aha, yox, yox Kratos, çıxma, düşməli. Aa, yox, çıxa bilirsin sonra, hə? Sonra çıxa bilir, hə? Burada bənöv şey var, onu götürək. Görəsən, axırıncı şey ardadır. İki dənə sandıq bırakmışam, biri oradadır, biri də burada. Yəni, şeydir də, bir işarəli iki dənə sandıq. Axırda tem olardı, sandığın ikisində eyni yerdə olsun şey, cavabı. Ay da, mən buradan düşdüm, qalxa bilmirəm. Ay içinə bəhməz. Uğraşdığa bax. Neyse, onda təzdən çıxaq. Təzdən çıxaq, tapaq. Bəlkə yenidən gedəndə qalxanda gördüyü şey. Məhz eləmə, da ayağımı incidirsən axı, məhz eləmə. Dırnağını tutmaq lazımdır, uğraşın. Azından, a, odur mu? Ooo, ta gördünüz orada yuxarıda. Şo, başa düştüm. Yuxarıdadır burada. Deyirəm də gördüm. Sadəcə olaraq onu necə vururum? Ha, burada konkret yox da tema. İşləməz. Görürsünüz, bunların arasında məsafədir tam o deyil. Kara büyü oxun element etkilerinin potensiyelini artırmaq için birden daha fazla mühür okunu tek bir noktada toparla. Təklif elədiyin zor temadı ama tam tutmadım. Aha işləmədi. Bəlkə belə. Hmm, yox, tutmur. Atsa qalır, tutmur. Bəlkə heç burayla olmamalıdır o. Ya necə? Bu nə deyir ki bir nöqtədə olanda? Aa! Belə söhbət də var burada. Belə söhbət olduğunu bilmirdim. Böyle söhbət bilmirdim. Aha, başa düştüm. Başa düştüm. 1, 2, 3. 1, 2... 3 1 2 Bir dənə elə. Belə elə, davay, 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 davay. Çatmadı. Onda belə çıxır ki, bura vurmalıyım. Elədi mi? Niyə ötürmədi? Ötürmədi, niyə? Binende, binende. Şu bu kadar. Kratos bir şey gördüm. Of, sen pox yedin nese gördün. Sen öyle, sen oraya gireceğiyle gözde koy sandığı atsın sonra. Maraqlıydım. Maraqlıydı. Bilmirdim öyle şey eləmək olur. Rahat dairesini artırmaq olur. Qəşəy, canımız arttı elə. Sağlıq arttı, yes. Canımız nə qədəm idi? 147 idi, 170 idi. Oh, xeyli artdı deyim sizə. Davay, aç, nəhayət. Bana bırax. Bıraxdım sən, onu sən açasın. Burada evlənmişsən, insən.
Məbədi kəşf elə. Buraya dönəcəyim heç düşünməzdim. Qana bax. Oha. Soyğuncular təbii ki. Belə dalaşaq bunlarla. Oha. Ruh yiyən. Boy sən amıq. Bu belə. Davay, davay, davay. Əlimizdəki bomba ilə vurduq. 1, 2, 3. Bir dənə də böyrəklə. Şak təpiklə bir dənə də. Baltamı qaytardan amıq. Hələ bunlara. Ayda, bu poxlara bax. Poxlu pox kimi nədə olan sən əlimin al. Digit. Yox, dibil içdim. Bunu götür. Bir dənə də belə. Vso, bunu məhv elədik. Ya yox. Vso, məhv elədik. Bunun deyəsən ürəyi bizə faydalı idi. Yəni nəsə material verirdi. Digit. Ruh yiyən, yadınızda da ruh yiyənlər var idi məbədin içində bir dənə. Aha, bundan partlayır, yadıma düşdü. Bundan partlamağı yadımdan çıxmışdı. Qəşə material çıxdı burdan. Eskidən kusal idi buralar, indi sıçıblar hər yerə. Ah, sandıq. Ümid edirəm ki, axtardığım əşyalar buradadır hələ də. Mən də ümid edirəm əşyaların hələ də buradadır, çünki boşuna gəlmiş olacaq yoxsa. Yaxşı, bunu dondurdum. Burada nə var idi? Ah, ətrafda hər yerdə yaxşı əşyalar var. Bu heç, burada nəsə xəritə var. Devin ayaq parmaqları. Bu nədir la? Bu nə belə xəritə olar? Devin ayaq parmaqları. Haradadır bu? Ağacın dibində. Ağacın. Görəsən bu dünyadadır. Nəysə ağac var, ağacın dibində deyir. Yaxşı, aç bunu. Yox, belə deyim də sizə konsentrasiya çoxdur deymişsiniz. Ama nəysə tarixçi verdi, ziyafət. Külliyyatda göstərdən amıq mənə külli... Nəysə, oyun bugün məndə gizləyir uşaqlar. Külliyyatı zadı düzəməli açmır. Aha, orada deməli düşməliyik, elə oradan kuru qurmalıyıq. Külliyyatı düzgün açmır, düymələr düzgün işləmir. Əslində, mənim ölməyim də ona görədir. Yəni, dəfələrlə ona görə ölürəm. Oyun xarablayıb ona görə. Yəni, burada bu amıq bir şey var, deyən. Ay, sənə amıq. Abi, bu bizə rahatlıq verməyəcək. Gözlə onu belə edək. Burada. Qutardı benzinin, bir nə vur. Tamam, yandır. Buna belə. Həh, bəs eləmə də. Yenə ardındansa vurmalıyam elə. Nəysə, yaxşı, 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 yaxşı. Stranger Things-dəki şey oxşayır, o vəhşilər oxşayır. Adam yiyənlərə. Deməli, yadınıza salım sizin. Freya bura bizi çağırdı ki, burada nəsə var idi mənim üçün önəmli. Onu götürmək üçün gəldik. Mən dedim ok. Day sən sən. Qapı bağlıdır. Daha iki dənə məşaləyə yandırmalıyıq. Məşalə nədə amıq? Məşalə var burada. Burada bir dənə bu şarik var. Bir dənə belə atsaq. Ver materialımızı. Ana. Ah, partlamadı. Yəqin tez elədim ona görə. Bu belə. Ham deyir. Yo, yaxşı material yığırıq ha, deyim sizə. Burada da bu var. Davam eləyir, irəli taparıq.
Tarafta nəsə var, yandan. Aha, yandan nəyisə eləmə. Ah, şey başa çıxdım. Bu da belə. O tərəfdə də qapı var, şey qapısı, daşla açdığımız. Burada bu var. Bu belə. Bu nətər teleport edir, yanıma düşür bilmirəm, amma nəyisə də. Deyəm, buradan divara çıxa bilərik. O da çünki yer var. Bak fikir verin. Buradan çıxa bilirik divara. Yox, buradan divara çıxa bilmirik. Niyə? Bəs buradan. Buradan nə qəribə varlıqdır, ona bax. Kərtənkələdir, amma yarpağa oxşuyur. Diyan. Fikir verin burada. A, məşəli yandırmaq lazımdır deyə. Heç görməmişdim bunu. Yandır bunu. A, birinci bunu eləməli ona görə. Bu bir. This is a mystic fire. Its flames are short-lived. A, deyir bu bir mistik şeydir. Bunun alovu qısa vaxtıdır, müddətlidir. Başa düşdüm sənin nam yoxunu. Niyə? O da qutardı vaxtı. Gözdə qoy qutarsın. Başa düşdüm söhbəti. 1, 2, 3. 1, 2, 3. Burada üçüncünü də vur. İyi belə eləməliyik. Niyə? İkisini eyni anda eləməliyik də elə bil. Bəs niyə işləmədi? Başa düşdüm. Bu da işləyər belə olsa. Hə, işləyər. Başa düşdüm. Hərəsində 2 dənə vursaq bəsdir. Ay da səhv elədim. Yenə getdi PlayStation yanına qondu. Şey. Belə işləməlidir. Açıldı mı? Nədir mən? Xətirinə dəydim. PlayStation-a qoymadım çıxasan. Yazıq məs. Yazıq məsim az gedir. Qəşək. Kimsə orada deyinir. Gördünüz nə qardım? Ha, bunun canı dolur. Amı xardan gəlir buna şey eləyir, can doldurur. Burada bir tane başka amığı olmalıdır, ona can doldurur. Deyəsən tapdım. Yəni... Hayda, ora getmək üçün ben bir sizinle ayırmalıyam. Hırey, onun başını qat. Mən birinci bura çıxmalıyam, kruq vurub gedim onu oradan öldürməliyəm. Özdə 2 dənə, ha, rəqibdən 2 dənə. Aa, əfərin, əla, o hardan tüpürdü mənim üstümə? Bunların hamısını bir yerdə öldürmək alınmadı. Kim mənim üstümə vurdu orada onu? Öldürdüm elə o şeyi, o balaca poxu. Mənim bütün əsəb elədilər bunlar. Parçala bunu. Davay ikincisini də. Bu da belə. Əsəb elədilər mənim buna konkret. Buna. Balaca poxa görə ilişib qalmışam. Digit. Vso, qutardılar. Gördüm. Nə gördün? KD orada.
Nə qadır? Qadır tapmalıyıq biz. Burada bu amı xara çıxıb getmisən. Əs sənin qədəhinə. Qədəh tapdı. İt qızı. Uf, bütün planımı alt üst elədi. Mən burada sandığım var. Mən burada divarda yazım var. Onları qoyub səncə sənin içinə sıçdı. İçinə pox olmuş qədəhinə mi gedəcəm? Hain. Getdik, bunu da aç. Cüzə çeliyi, neysə bunu da götürdük. Məhsə, nə versən orada? Məhsə, haradasın? Mənim bu pişiyimin nəsə kabellərlə bağlı fetişi var. Ancaq kabellərin arasında ilişir, qalır həmşə. Deyən, sən içinə pox olmuş, vur görüm bura. Vurmayacaq. Qədəhini tapıb bu. İçinə pox olmuş qədəh tapıb. Gözdə görə elə. Hə, məə. Nə məə. Pişik belə əsəbləşdi Freya. Nə deyir qardaşım? Sevənlərin lütfü. Vurur buradan sevənlərin lütfündən bir yerdə. Hə. Nədir bu? Törəndən mi? Barışın simvolüdür bu. Qıracaq elə. Hə, qırdı. Ayaqda duramaz hələ gələnə qədər aşıq qadəhindən çıx, içdik. O gecə Odin'ə Freyr'dən özür beklediğimi söylemiştim. O da məndən başqasına ihtiyacın yox demişdi. İnanmışdım. Freya'nın bulunanı... Aa, 3 dənə əşya tapmalıyıq. Qəşək. Denən səhərə qədər buradayıq. Azından buna görə çox sağ ol. Gəl bir dənə onda bunları söndürək sonra. Pişik xiyar düz quyruğunla oynayır. Təcrübəli etsən yoxdur da, yəni yenə də. Qaytar bunu, bunu vur. Bu çox qəşəkdir. Bilirsiniz nə qədər material yığmışam bu balaca poxlardan. Hansı ki dondurmaq lazımdır bunlardan. Hər yerdə də doludur. Elə bir balaca sandıqlardır. Çürüf qarıntıları. Gözə yenə var mı ardasa? Çünki çox zordur bunların verdiyi materiallar. Aa, açdıq. Bura nədir? Aç görün buranı. Yuxarı. Aşağı. Məhsə girmə kabellərin içinə. Yenə girdi. Haran oxumaq istəyirsən? Hə, oradan qabaqdan oxumaq istəyirsən bunu. Yaxşı. Kərtənkələyə boğay. Qaydaq aşağı heç bir şey. Deyir aşağı qaydaq onu oxuyaq oradan. Buradan düşmək olmaz ardansa. Deyir ki buradan düşmək olur. Bir də təzdən kuru qurmayaq. Yox, buradan da olmur. Qaydaq onda. Bütün yolu qayıtmalıyıq təzdən. Baltamı ver, baltam yerində donsdu. İyi gəldi mi? Yox hələ. Acım durmadan böyüyür deyir. Acım. Ondan qurtul. Nəsə bayaq Mimir onu deyir. Deyir ki, danışanda ki deyir, ümumiyyətlə necədir burada şey eləmək, qalmaq. Freya da deyir ki, bəs hər artan dəqiq vaxtla daha da canım sıxılır da. O da bizim Kratos həmşək kimi bir atamız bir dərin fikir söylədi ki, bəs keçmişinlə qarşılaşmaq üçün böyük qüvvə lazımdır və səbir. Çıxanda dalaşacaq elə indi burada kimlənsə. Dedim də. Al, biraz oyna mənim baltamla. Valla bir dənə də atım sənə. Aha. Ayda, bu amıx eləmə. Ged onlarla dalaş. Aha, qəşək, canım var, bir şey yox. Canım var, bir şey yox. Qoy Freya dalarsın onlar. Aha, tökülmüşdü elə bax. Qoy bu, biraz bununla oynasın orada. Qəşək. Oha, oha. Yaxşı qoy belə eləyək.
Canımız az idi ya, onsuz da başka bir seçeneğim yok idi, ona göre bunu işlettim. Davay, öldür bunu böyle. Kaşay, özde böyle rage modundayken öldürmek daha maraqlı görünür. Etraf her yer kırmızı diye. Yani öldürdüm bunu, mənə can verməli, bu can verdi. O heç oran, aha üçüncü eşya oradadır. Bildim. Söz eksik kalmış. Bir parçası eksik. Məlum oldu tema nədir. Buranı onsuz da açdım. O dair, o günə dair nəsə səbəb səbzəymişəm, nəsə danışır. Nəsə sonraki peşmançılıq fayda verməz. Aha. Solunda. Solumda, sağımda onsuz da hər yerimdədirlər bu poxlar. Necə nifrət edirəm bu uçan düşmənlərə. Mənə bu yumru şariklərin anasını öldürmək lazımdır. Hansı ki güllə atır ya bu dəqiqə. Ha, o tanı oradadırlar. Çünki hər yerdən güllə atırlar. Pisio, bu qədəm sadə. Bu qədəm sadə. Ay gözlə, birinci bunu vurmaq lazımdır. Vur bunu. Ver mənə mənim əşyamı. Elə bil balaca kinder sürpriz açırsan da hər dəfə. Çünki özü də yumurtaya oxşuyur. Dəyişik bir şey var mı qardaşım? Yox, deyişdən. Nəsə istəsəz oxuyarsınız. Nəsə əlavə tarixçədir də yəni. Bəlkə kiməsə maraqlıdır. Burada nə var? Reti kömüş. Ot mod. Diyan. O yumru kinder sürprizdən yoxdur başqa. Nəcə burada azdır belə? Bir dənə. Şöyle bir zədənə. Neyse devam edelim. Qabaqdadır yəqin. Oy sö. Nəhlək şeytana. Gözləmirdim oradan çıxsını. Başqa yerə baxırdım. Kim sker kim oldu biraz. Neyse götür görüm. Healin ailəsinin arması. Savaşdı ilk nə olan? Dağlan. Dağılan ailələrdən də. Burada deməli ailələrə bölünürdü şeylər. Vanlar. Aç görüm. Qara otlar var orada. Aha burada da dava. Tacım burada. Öpürəm də sizi. Siz ki mənə bunu iki dənəsini yan yana qoydunuz. Öpürəm sizi. Ha, gördünüz. Gördünüz. Biri öldü. Desen öldü. Onu ancaq belə dondurmaq. Oxla vurub belə sarsıtmaq. Yüksü. Bundan. Revenantları öldür. Bronz kademə tamamlandı. Anlayalım məsələ. Bunlar yandı. Bunun arxasında nə var? Aa, qəşəng. Nə var? Sandıq, qəşəng. Ora keçməyin yolunu tapmaq lazımdı indi. Ah, Freya yenə getdi, poxlarından oynamağa yapışdı. Nə buranı yandırır, nə oranı, nə bunları. Nəysə, hanı sən tacın? Həh, yandır. Sənin idi? Bağlılığının simgəsi. Törəndən sonra haftada bir yenisini yaptırırdı. Hər biri öncədəkindən daha gözəl idi. Əski büyüyü öyrətməyə öyrətdəcincə bıraxdı. Aslında halkımdan da hədiyələr gəlirdi, deyir. Evimi unutmayayım, deyə. Oğlumun doğumundan sonra onlar da kəsildi. Deməli, Freya ortada qalıbdı da. Bunun milləti də bunu tərk edib. Bunun əri də dırnaq arası da Odin. Başını oynatıb. Deyir, söhbət nə idi? Freya'dan vanların sirlərini istəyirdi Odin. Freya bir dəfən, iki dəfən Freya'da razılaşmayıb da verməyib sirləri, öyrətməyib o eski büyüləri. Öyrətməyəndə də Odin başını bıraxıb, ona cəhənnəmə çevirib həyatını. Gördüyünüz kimi yəni. O da belə, deyən səhv elədim, yandırmaq lazımdır. Bu da belə.
Bura mənə nə verir? Burada bura var. Oh, bu da mənə şey bundan var. Gözlə götürərəm. Ay. Nə verdi mənə? Tavlamış metal. Sal görüm bunu aşağı. Qəşəy. Əvvəlki bölümlərdə bunu ayağından salan kimi deyəsən başlayır düşməyə avtomatik. Onu düzəldiblər. O mazgiydi konkret. Deyəm, burada mən şey gördüm. Sandıq. Daha doğrusu oranı açdım. Sandığa necə ulaşa bilərəm? Sandıq aşağıda deyəsən. Deyəsən aşağı düşəndə orada qapılardan birində sandıq. Hə, yaxşı gəldim, gəldim. Aç. Nədir bu? Bu tərəf. Aşağı. Qəşək. Sözü tamamlandı, amma buradan oxuya bilmirəm. Geri dönək. Yəni də, yəni bu məlum məsələ. Bu sandığı mən... Gözdə, gözdə, gözdə Kratos əsəbləşmə. Bu tərəfə keçməyin yolu olmalıdır. Hə, vsə buradaymış. Ah! Amıq! Məni gözləyirdin sən burada? Digit. Sağlıq artışı verdi mənə niyə? Burada nə çıxacaq maraqlı? Öfkənin şeyindən çıxacaq, yoxsa nə? Hiddətlərin tarazı, hafif runik saldırı. Hasar verir, hə? Uff, qəşək görünür, amma o deyil. O deyil. Bu arada dolum sürəsi indi yadıma düşdü. Bütün bu runik saldırıların aktivləş... O vaxt var, neçə müddətdən bir aktivləşdirilə bilər. Həmən o vaxtı azaldır. Və yenə döyüşməyə gəldi, hə? Səs eşdirəm, çünki nəsə gəyirir. Aa, yox, Kratosun səsiymiş. Üçüncü əşyanda tapsaq, vəsə bitiririk ya buranı. Gəl, oxu. Why does the other side of this door scare me most? The most difficult battles are fought within. Nəsə, bu qapının arxasından qorxduğum qədər heç nədən qorxmadım deyir. Bu nədir? Qapının arxasında nə var? Maraqlı şey var. Aha. Nəsə qəşə bir şey olacaqdı burada. Ha, işte. Nə? Azqarda son bağım. Bu qılıcı sütuna birlikdə saplamışdıq. Nəsə olacaq burada? Qılıç törən içində ölmüşdü. Birləşmənin simvolu. Bəlkə qırmayasan, qəşə qılınca oxşuyur. Çıxmır, niyə? Biraz da gücən. Molna. Davay, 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 hiss edirəm, gücənirsən. Daş dirənir. Yaxşı. Davay, yürəkli, yürəkli. Molna. Nə tər qışqırdısa gözləri oxlarından pırtladı, çıxdı bir anlıq gördünüz. Necə zülümlər yaşadı bu? Vanlar bunun oğlunu deyəsən sevmirdi. Baldur. Ən güclü bağlar ən dərin yaralardan çıxır. O pis. O zibilin bir yemiydi, pisindir. Yenə haqlı çıxdı. Söküb atamayacağım bir parçam. Oğlumla və valkürlərlə bağım Azqartda. O lənət yer sadəcə Odinin deyil. Mənim də diyarım. Ooo, yaxşı bir şey başa düşdü. Gördüyü qılıncı bırax, çıxardamırdı. Amma başa düşdü ki... Oha, qılıncın səsi gəldi kontrollerdən. Hiss elədim, o dəmirin... Vibrasiyası. Wow. Söhbət bilsiz nədir burada? Fəlsəfi tema. Bu səbəb olduğu acı Odindir. Bunun acısının səbəbi elə bilirdi ki, Azqartdır.
Ama sen deme özü başa düştü ki Asgard bunun bir parçası da artık bunun da diyarıdır. Bu kılınca artık ikimizin değil, kılınca ancak benimdir diyecek. Ha, все, bunun mirasıdır. O da dedi ki, все, yani problem olan Odin'dir. Asgard mənim de diyarımdır artık. Artık iyi bir amaza hizmet edeceksin, edecek kılınca. Все, kaşık kılınca verdin bize. Dedim de, yaxşı ki, kırmadım. O, iki tane kılıncımız var artık, bak. Diyanaz, hara gedirsən çıxışa doğru? Bu boyda eşyalar var burada. Hə, Mardöl. Yeni kılıç seçeneği açıldı. Silah menüsündən Freya'nın ekipmanını özelleştir. Freya'nın runik çağırı heç. Runik çağırı da değişti. Sersəmlətmə var burada. Bu dəqiqə budur. Bu daha yaxşıdır. Kılınc. Mardöl. Bir frost etkisi verir. Düşmana bir hırs etkisi verir. Sersemletme etkisi verir. Aezir kılıcı, battal kılıcı. Biraz bundan yoxlayaq. Görək necədir ümumiyyətlə. Zırh. Freya'nın zırhlarında nə var? Vanir kraliyet giysi. Bunu giyinək. Bu daha maraqlı görünür. Belə əsr Valkür paltarına oxşuyur. Dayanaz hara geçsin. Gə bura şey vur. Elə kişi-kişi gedir ki. Qürurlu kişi-kişi deyim mi? Deyəm, buradan oranı tapdım. Burada nəsə var, maraqlı. Yo, burada heç nə qalmadı. Orada heç divar var. Burada nəsə kinder sürpriz falan qaldı. Yox, amma çıxan kimi döyüşəcək 100% əminəm. 2 nəsə runlar deyir, yaxşı söylemişsən zat. Tören. Törənən danışırlar. Yəni evlilik töreni. Mərasim. Şimdi önümüzdeki savaşlara mı bakacak? Evet. Büyük büyük bir zəfər kazandın. Şimdi dövüşürük. Ala. Oy. Gəl dalaşaq da bak. Aha. Ala qalxanla başından bir dana almadı. Sən amıqsan, başa düşmədim. Sən niyə belə hərəkət etsən mənə qarşı, ha? Bu nə hörmətsiz, buna bax. Poxlarına zada bax elə. Di get. Lazım idi sənə qışlama. Aha, bir dənəsi də var idi. Aha, getdi poxluğun, dumanlığın içinə girdi. Aha, yox! Zəhərin içinə düşdüm. Ay. Ay, sənin içinə bəhməz. Ne pis öldüm he. Ne pis öldüm he. Kaşaya başlamıştım. Canı burada ona göre verir bir mənə ki dava var da septim. Yani poxun çıxacaq da ehtiyatlı ol. Sen ne vardın ha? Valla bir tane de kılıncın tependen. Bir tane böyle. Bir tane de böyle. Bir fröz zərbəsi. Bir tane böyle. Oha. Deyəm, bunlar deyəsən alovla daha yaxşı döyülür, ha? Yoxsa yadımdan çıxıb əslində. Deyəsən elə bir qanunla uyğunluq var idi mi? Çəkilmə də amma. Aha, yemə. Aha, poxluğun içinə girdi. Bay, niyə zərbənin altına gedirəm mən ağıllı. Aha. Qalxan, ama qalxan tutmağın mənası da yox idi. Eyni zərbiyə 2 dəfə yiyirdim de işini. Lom kimi. Di get. Bilirsiniz də o qalxan zərbələri əmdikcə də sonra özünə qaytarır. Sonra da rəqibi əmzdirir.
Deməli bu İcazə istəyirəm Emir. Sadəcə can borcum var sənə. Bilirsən. Mənim üzümdən çox acı çəkdin. Sən çox güclü bir sürümə buraxdın. Çox üzgünüm Freya. Savaşı bitirməyi mən də istədim. Bilirəm amma daha yaxşı şeylər haqq eləyorsan deyir. Bundan sonra nə dilə bilərsən? Nəsə, sənə borcum sonsuz. Təşəkkür edirəm. Nəsə, bunlar da barışdılar, bunlar da bildik. Bundan aşağı düşürük. Gözlə, burada nə qalıbdı? Nə qalıb ki? Düşməliyik, prosto vso. Xəritə göstərir də bu tərəf istiqamət amma. Nə oldu? Drake çıxdı. Hala bir saniyəli ekrandan üzümü çevirdim o tərəfə. Bircə saniyəli ki. Gör... Oy bilə. İki dənə Drake. Ay bunun onsuz da birinlə dalaşmışıq. Onda Atreydi yanımızda düzdür. Ama eb yox. Aha. Sən amıqsan. Ağzına zada bax ey bunun. Aha. Aha. Baltanı ver görüm. Mən hansından birinci dalaşım? Əlimin altında hansıdırsa ona. Aha. Çeyim də yoxdur, sən de. Dirildən daşım. Aha, tok. Aha, arxamda kimsə. Aha, poxun sinə düşdüm mən. Yenə yaxşı ki bunlar şeylə növbə ilə eləyir. Bütün bu davaları, şeyləri, zərbələri. Nə oldu, nə oldu, nə oldu? Canım qılda. Bunlar belə pis eləyir. Qoymur axıra qədər birini öldürüm. Oğraşdığa bax. Ayda, öldüm. Sən canı pişik nə yerə saldı? Pişiyə fikrim dağıldı ya. İndi pişik borçlu çıxardacağım da ucuzdum deyə. Bugün çox zəyv oynayıram. Açığı deyim çünki həqiqətən işdən zaten yorulmuşam. Ayda mən yanlış işlətdim. İşlətməzdim gerek. Elə də qışqırır ki Kratos. Yekə kərtəngələ dişlədi. Nə var ki burada? Bax, amıxı birinci öldürmək lazımdır, token vuranı. Ha, qaçdı, getdi. Ha, bax, gör canına qədəm apardı, o bir dənə şey. Bayaq işlətdiyim o bənövşəy zərbə. Bunu əslində axıra saxlamalıydım. Ay da ay səhv elədim. 2 dəfə vurmalı idim qalxanı. Nəysə. Aha, suya saldım mən. Aha, aha. Aha. Ma bunlar məni divə saldılar. Yaxşı söhbət deyil. Aha. Gördünüz, oğraşı gördünüz, nə tərtipürdü uzaqdan. Qardaşına kömək eləyir də nə demək? Qeyrətli qardaşdır bu. İndi o qeyrətli qardaşın birini öldürün baxsın. Ha ölmədi. Di get. İndi öldü. Akan yıldız mühürü
Dən, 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 sox içine deyən sonra dalaşarsan. Bu nəsə yaxşı bir şeydi. Etkinə avantaj 165-130. Kratos'un tüm təpədən inən, ay qırıl burdan təpədən inən ölüm. Heç istifadə eləmədiyim şeyin gücünü artırır. Ay gəç görüm çölə. Aha, aha. Döşə, döşə, döşə. Döşə, döşə, döşə Freya. Bu qalxan söhbəti çox qəşəngdir. Bir baxın nə qədər can aparır. Bu da belə. Epik mahnı. Davay, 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 zır onun ağzını Kratos, həmşək kimi. Ha, Atre ilə eyni səhnə. Burası da burada qılıncla soxdu beyninə. Su, təknə olayı yatdı. Götür təknəni. Əjdarha dişi götürdü ya. Bilirsən, bir kərəsinə keçmiş ama səni nasıl etkilədiyini dəyişdirə bilirsən. Demişdi, haqlıymış məyər. Aha. God a few words lend me his ear now and again. As long as I am needed. Oha. Freya'nın kayıp huzuru tamamlandı. Freya deyir ki, çoxdan da sirdaşım yox idi bölüşməyə. Kratos deyir ki, nə zaman istəyirsən də bölüşərsən, problem deyil. Mən bu bölümü burada bitirməliyəm çünki artıq 3-cü saata doğru gedirik. Sizlə burada sağollaşıram. Bu bölüm belə çox bölüm idi. Çoxlu ölmüşəm, buna görə üzr istəyə bilərəm. Məlum məsələ, işdən gəlmişəm, yorğunam falan feşməkən, indi biraz ona görə fokusum ora-bura dağılır, tam fokuslana bilmirəm oyuna. Biraz necə deyirlər, o diqqət məsələsi, diqqətim biraz yayınıqdır bu dəqiqə o iş söhbətlərinə. Həm də ki, bir tərəfdən oğraş bir şey orada nəsə bütün günü evdə nəsə dağıdır, mən də bilmirəm ki, nə dağıdır. Gah kabili çıxartmaq istəyir, gah nəyisə çıxardır, dağıdır. Ona görə də bugün belə çox yayındım deyə, çox da ölüm oldu, çox belə mənasız yerlərdə. Yəni, qaçına bilərdi, amma biraz nubluq eləmişəm, etiraf eləməliyəm. Ona görə sağollaşıram burada. Xatırladaq ki, oyunun sponsoru Kral Games, ümumiyyətlə seriyanın sponsoru Kral Games. Kral Games PlayStation oyunları ala biləcəyiniz ucuz və ucuz sərfəli fərqli eyni şeylərdir demək olar. Amma burada keyfiyyət məsələsi də ortaya girir, yəni keyfiyyətli yerdir. Ona görə də kralgames.az tövsiyə eləyə bilərəm. Mən isə burada sizinlə sağollaşım. Növbəti videolarda görüşənə dək.